Salam değerli müəllimlər və değerli şagirdlər. Biz ardıcıllığın limiti bölməsini izah etmişdik. İndi isə funksiyanın limiti ilə davam edirik. Funksiyanın limitində bizə bir neçə düstur lazım olacaq, bir neçə qayda lazım olacaq. Onlar da hər misalın qarşısında mən sizə irəlilədikcə izah edəcəm. Yəni qeyd dəftəriniz yanınızda olsun ki, həmin düsturları, həmin qeydləri götürə biləsiniz. Hansındakı düstura ehtiyacı yoxdur, elə onları başlayıb birbaşa işləyirik. Məsələn, birinci sualla başlayırıq. Birinci sualda heç bir düstura ehtiyacı yoxdur. Çünki birinci funksiyada x-in yerinə 1 yazanda elə limiti rahatlıqla hesablamaq olur. Çünki heç bir qeyri-müəyyənlik olmur. X-lərin yerinə deyir 1 yaz. 1 üstə gəl 3 kök altında 1-in cavabını hesablamalıyıq. Bərabər olacaq limit. X 1-ə yaxınlaşdıqda kök altında 4, kökdə 4 ədəddir, ədədin limiti özünə bərabərdir, cavab olacaq 2, D variantı. Deməli, birinci sualımızın cavabı D variantıdır. Keçik ikinci suala. Limit X yaxınlaşır 4-ə, kök altında 4 vurulsun, kök altında X-in yerinə 4 yazırıq. Yenə də heç bir qeyri-müəyyənlik yoxdur deyə. Ya da heç bir mənasız ifadə yoxdur deyə eləcə götürüb hesablayacaq. Bu da eləyəcək kök altında 4 vurulsun. Bu kökdən çıxacaq 2, çıx 4, kökdə 4 qalacaq, kökdə 4-ün cavabı da yeni olacaq 2, cavab C variantı. Keçirik 3-cü suala. Limit x yaxınlaşır 5-ə, loqarifma 3 əsasdan. X üstəcək kök altında x kvadratı çıx 9 deyir. Yəni x-in yerinə 5 yazanda baxırıq ki, hər şey qaydasındadır. 5-in kvadratı 25, çıxılsın 9 bərabərdir. Olacaq loqarifma 3 əsasdan 5 üstəcək kök altında 16, kökdə 16-dan çıxacaq 4. Bu olacaq loqarifma 3 əsasdan 9, 3 əsasdan 9-un da cavabı olacaq 2. Deməli, A variantı 3-cü suala keçik, 4-cü suala eyni qayda ilə yerinə yazmaqla x-in hesablama aparırıq. Limit x 6-ya yaxınlaşdığı zaman LC, LC 10 əsasından da bilirik. X-lərin yerinə 6 yazacaq, 6 üstəcək kök altında 6-nın kvadratı çıxılsın 20 bərabərdir. LC, bura bir ədəddir, ədədin limiti özünə bərabər olduğu üçün bir də aşağıda. Limit sözünü yazmağa ehtiyac yoxdur. Uşaqlar 6 üstə gəl. Kök altında 36-dan 20 çıxanda 16. 16-dan 4 çıxacaq. Olacaq LC 6 üstə gəl 4. Bərabərdir LC 10. LC 10-da LC bilirik 10 əsasdandır. Sadəcə 10 əsas ora yazmırlar. 10 əsasdan 10-un da cavabı 1-ə bərabərdir. Nəyə görə? Siz loqarifma A əsasdan A-nın cavabının 1 olmağını loqarifma dərsində artıq öyrənmişsiniz. 10 əsasdan 10-da 1 olacaq. 5-ci suala baxıraq. Limit x yaxınlaşır mənfi 2-yə. 1 çıxılsın x kvadratı, bölünsün x kvadratı, çıxılsın 2x. Fikir verin uşaqlar, mənfi 2-ni yazdıqda x-in yerində məxrəcdə 0 yaranır. Mənfi 2-nin kvadratı 4, 4 çıxılsın. A, yox, yaranmır 0. Normal hesablama apara bilirik. Hə? Normal hesablama apara biliriksə, elə birbaşa yerinə yazıb hesablayırıq. 0 yaransaydı, vuruqları ayrı bir ixtisar edəcəkdik. 2 vurulsun, mənfi 2 burada yaranmadı. Deməli, uşaqlar, yuxarı eləyəcək 5, 5 yox, daha doğrusu, mənfi 3, aşağı eləyəcək, bura 4, burada 4, 8. Cavabınız olacaq, mənfi 8-də 3, A variantı. Keçirik 6-cı suala. 6-cı sualda baxaq görək mənfi 1 yazdıqda heç bir mənasızlıq yoxdur. Məxrəc varsa məxrəcə diqqət etməliyik. Məxrəc 0 olmamalıdır uşaqlar. Yox, mənfi 1 yazdıqda hər şey qaydasındadır. X yaxınlaşır mənfi 1-ə. Uşaqlar 3 çıx x-in yerinə mənfi 1 yazıb hesablamamızı aparırıq. Mənfi 1-in kvadratı çıx 3 vur mənfi 1. Hər iki rahat gedir bu hissələri. 1 üstə gəl 3, yuxarıda da qalacaq 3 çıxaq 1. Yəni 2 böl 4, ixtisar etdiyimiz zaman 2-də 1, 6-cı sualın cavabı C variantı. 7-yə baxırıq. Limit, yenə də burada elə x-in yerinə 1 yazacaq. 7 çıx, 5 vur 1, çıx 1-in kvadratı. 7 çıx, 5 çıx 1, cavabı olacaq 1, A variantı. 8-də də eynisi ilə
Növbəti suallar daha maraqlı olacaq. Çıxılsın 3x kvadratı. X-lərin yerini mənfi 1 yazırıq. 5 çıx 2 vur mənfi 1. Çıx 3 vur mənfi 1-in kvadratı. O da bərabərdir. 5 üstə gəl 2 çıx 3. 7-dən də 3 çıxırıq. Cavab olur 4. A variantı. Deməli 9-cu suala baxaq. Limit x yaxınlaşır sonsuzluğa. Arc sinus, arc sinus. 1 çıx x, 1 üstə gəl x. Uşaqlar, bu sonsuzluq yazdıqda x-in yerinə sürətdə sonsuzluğa gedir, mənfi sonsuzluğa, aşağı da müsbət sonsuzluğa gedir. Yəni, burada bir qeyri-müəyyənlik olur. Daha sonsuzluğu sonsuzluğa böləndə bilmirik, neçə alınacaq. 1 sıfırı sıfıra böləndə, bir də sonsuzluğu sonsuzluğa böldükdə qeyri-müəyyənlik var orada. Qeyri-müəyyənlik varsa, deməli, burada nəsə çevirmələr aparmalıyıq biz uşaqlar. Biz ardıcılığın limitində neynirdik bu formada testlər görəndə x sonsuzluğa yaxınlaşırsa? Hər tərəfi sürəti də məxrəci də x-in ən böyük dərəcəsinə bölmüşdük əvvəlki dərsimizdən, limit mövzusundan bilirik bunu. Deməli, burada neyiniyəcəm? Sürəti də məxrəci də x-ə böləcəm bütün hədləri. 1 böl x, çıxılsın x böl x, aşağıda yenə 1 böl x, üstə gəl x böl x. Bu x böl x-lər 1-ə gedir, qalacaq 1, burada da 1. 1 bölünsün x deyirsə, 1-i sonsuzluğa böləndə cavab 0-a yaxınlaşacaq. Burada da 0-a yaxınlaşır. Onda belə olacaq da limit x sonsuzluğa yaxınlaşdığı zaman arc sinus sürətdə qalır mənfi 1. Baxın, mənfi 1. Məxrəcdə qalır 1. Müsbət 1. Müsbət 1. Yəni, arc sinus mənfi 1 qalır yekunda. Arc sinus da tək funksiya olduğu üçün mənfi qarşıya keçirdi. Olurdu mənfi arc sinus 1. Arc sinus 1, yəni sinus 1-i harda alır? 90 dərəcədə qarşısında da bir dənə mənfi cavabımız olacaq. B variantı 9-da. 10-cu suala baxaq. Görək onda nədir? Onda da eynisi, amma bu dəfə arc kosinusu üçün soruşub. Deməli, limit x sonsuzluğa yaxınlaşır. Sonsuzluğa yaxınlaşdığı zaman sürətdə də məxrəcdə də qeyri-müəyyənlik yaranır. Yəni, sonsuzluq və sonsuzluq qeyri-müəyyənliyi verir. Onda biz çevrim aparmalıyıq. Sürəti də məxrəci də x-in ən böyük qüvvətinə elə, yəni x üstü 1-ə bölməliyik. Burada 1 bölünsün x, çıxılsın x bölünsün x yaza bilərik. Deməli, x böl x-in cavabı 1. 1 böl x-in cavabı 1-i sonsuz böyük ədədə böldüyünüz üçün 0-a yaxınlaşır. Burada da 1 böl x 0-a yaxınlaşacaq. X-i x-ə böləndə bunun cavabı 1-ə. Deməli, sürətdə qaldı. Mən burada arc kosinusu da yazım. Sürətdə qaldı 1 üstə gəl 0, yəni 1. Aşağıda qaldı 0 çıx 1, yəni mənfi 1. Buradan alırsınız arc kosinus mənfi 1. Yəni, arc kosinus mənfi 1 nə deməkdir? Kosinus mənfi 1-ə harda alır? Kosinus da mənfi 1-ə alır. Pi də cavabımız olur. B variantı. Keçirik 11-ci suala. Deməli, 11-ci sualda fikir verin. X-in yerinə 0 yazdığımız zaman, uşaqlar, məxrəc 0 olur. Sürət isə x-in yerinə 0 yazdığımızda sürət də 0 olur. İndi burada iki cür gedə bilərik. Sürət məxrəc 0-a bərabərsə, burada müəyyən çevirmələr aparmalıyıq. Haradakı 0 böl 0 var. Burada... Məsələn, kök 6 ifadədirsə, yuxarında, aşağında o köklü hissənin qoşmasına vura bilərsiniz. Baxaq. Deməli, köklü hissənin qoşmasına vururuq, həm də bölürük ifadəni. Onda kök altında 1 üstə gəl 4x, çıxılsın 1. Bunun qoşması kök altında 1 üstə gəl 4x, üstə gəl 1-də. Məxrəcdə 4x var idi, amma mən sürəti nəyə vurmuşamsa, qiymət dəyişməsin deyə məxrəcdə həmin ifadəyə vurmalıyam. İndi sürət bizə verir, kvadratlar fərqi düsturun. A kvadratı çıxaq B kvadratını. Yəni, limit x 0-a yaxınlaşdıqda uşaqlar. Kök altında 1 üstə gəl 4x-in kvadratı, çıxılsın 1-in kvadratı, bu sürətdir. Məxrəci mən hələ ki olduğu kimi yazıram. Çünki məxrəcdə vurub açsam, daha da mürəkkəb ifadə olacaq. Onu görə belə saxlayırıq. Vurub açmaq olmaz onu. Kvadratla kök gedir.
Qalır sürətdə 4x, çıx birində 1 üstə gəl 4x, çıx birində kvadratı 1. Məxrəc olduğu kimi, kök altında 1 üstə gəl 4x, üstə gəl 1. Deməli, sürətə fikir veririk, birlər gedəcək, qalacaq 4x. 4x bölünsün, 4x vurulsun, kök altında 1 üstə gəl 4x, üstə gəl 1. Deməli, limit də x 0-a yaxınlaşanda hesablanmalıdır. X 0-a yaxınlaşanda bunlar gedir. Görürsünüz, məxrəci 0 eləyən, yəni mənasız edən ədəd ifadə getdi. Bunda yerdə qalır 1 bölünsün kök altında 1 üstə gəl 4x, üstə gəl 1. X-in yerini indi 0 yaza bilərik. 1 bölünsün, 1 üstə gəl 4 vur 0, kök altında üstə gəl 1. Bu da olacaq. Kök altında 1, üstə gəl 1. Çünki 4-ü 0-a vuranda 0 olur. Bunun da cavabı 1 bölünsün 2. Yəni cavab olacaq 11-də D variantı. Keçirik 12-yə uşaqlar. Köklü hissə varsa, onu qoşmaya vuracaq. Baxın, x-in yerini 16 yazdıqda sürətdə, məxrəcdə 0 olur. Onda köklü hissə varsa qoşmaya vura bilərsiniz. Yəni limitin hesablama qaydalarından biri budur ki, köklü hissənin qoşmasına vurun. Vurdunuzsa bölməlisiniz. Məsələn, burada köklü hissənin qoşması kökdə x üstə gəl 4-dür. Ona vurdunuzsa həm də bölün ki, ifadənin qiymətini axı dəyişmək olmaz. Sürət nə verir bizə? Sürət kvadratlar fərqini verəcək. Kvadratlar fərqi, yəni kök altında x-in kvadratı çıx 4-ün kvadratı. Kök altında x-in kvadratı çıx 4-ün kvadratı nə deməkdir? X çıxılsın 16 deməkdir. Çünki kvadratdan kök gedir burada. Burada da x çıx 16, qalacaq kök altında x üstə gəl 4. X çıx 16-lar ixtisar gedəcək. Biz limiti hesablayacaq x 16-ya yaxınlaşanda 1 bölünsün kök altında x üstə gəl 4 olaraq. X-in yerinə 16 yazırıq. Kökdə 16 üstə gəl 4-ün cavabı lazımdır. 16-dan 4 çıxacaq. Üstünə 4, 8. Cavabı olacaq 8-də 1. A variantı. 13-ə baxaq. Eynisidir uşaqlar. 13-ü birinci sərbəst yazın. Sonra mən yazanını yoxlayın. Yaxşı mı? Limit x 9-a yaxınlaşdıqda. Kök altında x çıxaq 3 böl x çıx 9. Deməli, 9-u yazdığımız zaman sürətdə 0-dır, məxrəcdə 0-dır. Deməli, burada qeyri-müəyyənlik var. Nə eləmək lazımdır? Sadələşmə aparmaq lazımdır. Sürətin qoşmasına vuraq, kəsirək, həm də bölək. Deməli, kök altında x üstə gəl 3 bərabərdir. Sürətdə eləyəcək kökdə x-in kvadratı çıx 3-ün kvadratı. Aşağıda x çıx 9. Kök altında x, üstə gəl 3. X-in kvadratı ilə kök gedir. X çıxılsın 9 qalacaq sürətdə. Aşağıda x çıx 9. Kök altında x, üstə gəl 3. Bunlar ixtisar gedəcək. Deməli, limit hesablanacaq x 9-a yaxınlaşdıqda. 1 böl kök altında x, üstə gəl 3 olaraq. X-in yerinə yazacaq 9. Kökdə 9-dan 3, 3-ün üstünə 3, 6, 6-da 1 olacaq cavab B variantı. İndi onları teorəmə ilə də öyrədəcəm. İndi gəlin teorəmə ilə başlayaq öyrətməyə. Əgər uşaqlar limit x 0-a yaxınlaşdığı zaman f(x) bölünsün g(x) funksiyası verilibdirsə, bax bu L'Hopital qaydasıdır izah etdiyim. İndi L'Hopital qaydası. Bunu yazın, götürün. Əgər bu formada bir limit verilibsə və x-in yerinə 0 yazdıqda f(x)-in cavabı da 0-a yaxınlaşırsa, yəni sürətin və məxrəcin də cavabı 0-a yaxınlaşırsa, uşaqlar, onda siz bu limiti, limit x 0-a yaxınlaşdıqda f(x) bölünsün g(x)-i yazacaqsınız limit x 0-a yaxınlaşdıqda f(x)-in teoreməsi bölünsün g(x)-in teoreməsi olaraq. Yəni, iyi cavabı alacaqsınız və bu sizin işinizi xeyli asanlaşdıracaq. Yəni, bir də vuruqlara ayırmağa ehtiyac olmaq. Məsələn, 14-cü sual vuruqlara ayırma ilə də gələ bilərsiniz. L'Hopital qaydasından da L'Hopital qaydası sizin işinizi asanlaşdıracaq. 14. Deməli, x-in yerini 2 yazdığımız zaman görürsünüz ki, məxrəc 0 olur. X-in yerini 2 yazanda sürət də 0 olur. 4 üstə gəl
2 yazırsınız 8, 12, 12'dən 12 çıxırsınız, 0, 0 bölünsün, 0 gördünüz. Yəni bu bir qeyri-müəyyənlikdir. 0 böl 0 gördükdə limit x 2-yə yaxınlaşır. Demək, nə edəcəksiniz? Yuxarının ayrı törəməsini alırsınız. Törəmə dərsini ümid edirəm, artıq keçmişsiniz. Aşağının ayrı törəməsini alırsınız. Deməli, x kvadratın törəməsi 2 qarşıya keçir x. Üstə gəl, 4x'in törəməsi 4. Çıx, 12'in törəməsi 0'dır, bir də yazmır. Ne də yazımda nə olacaq? X kvadratın törəməsi 2 qarşıya keçir, üst bir vahid azalır, 4'ün törəməsi 0. Deməli, yuxarıda nə qaldı? 2x üstə gəl 4, aşağıda isə 2x. İndi x'in yerinə 2 yaza bilərsiniz. Burada limit sözündə yazım. Limit x yaxınlaşır 2-yə. X'in yerinə 2 yazanda 2 vur 2 üstə gəl 4 bölünsün 2 vur 2. Bərabər olacaq 8 bölünsün 4, yəni 2-yə. Cavab olacaq Y variantı. 15-ci suala baxırıq uşaqlar. 15-ci sualda görkəmli limitdən gedəcək söhbət. Görkəmli limit nədir? 2 dənə görkəmli limitimiz var. Gəlin onları yazaq. Görkəmli limitlər. Bunları qeyd edin, götürün. Limit x 0-a yaxınlaşanda sinus kx bölünsün bx. Bax, bunun limiti olacaq k böl b. Uşaqlar, x-lərin əmsalların bir-birinə bölür. Söz salam. Bu da L'Hopital qaydasından gəlir. Yəni, sinusun törəməsi orada kosinusu verəcək. Burada da, baxın, gəlin L'Hopital qaydasından bunun ispatını yazın. Sonra deyərsiniz ki, müəllim, bu düstur hardan gəldi? Deməli, x-in yerini 0 yazanda görürsünüz, sürət də 0-ə yer, məxriz də 0-ə yer. Çünki sinus 0 dərəcədə 0-dır, məxriz də 0-ə çevrilir. Onda siz yuxarının törəməsini və aşağının törəməsini ala bilərsiniz. Yuxarının törəməsini alanda sinusun törəməsi kosinus idi. Kosinus kx. Bir də vurmalıydınız bu kx-in törəməsinə. Kx-in törəməsi elə k-dır. Bx-in törəməsi də b-dir, əmsaldır. İndi x-in yerinə 0 yazanda uşaqlar, x-in yerinə 0 yazanda kosinus 0 dərəcədə alır bir qiymətini. Yekunda da qalacağınız k böl b. Gördünüz, ispatını da yazdım. Ümumiyyətlə, limit mövzusunu yaxşı olar ki, törəmədən sonra keçəsiz uşaqlar. Yəni, müəlliminiz əgər törəmədən sonra öyrədirsə, müəllimənin də işi rahat olacaq sizin də. Çünki törəmə ilə çox rahatdır limitlərin hesablanması. Yəni, bu L'Hopital qaydası uşaqlar. Birinci düsturumuz odur, L'Hopital yox, daha doğrusu. L'Hopitalın gedir ispatı, amma görkəmli limit adlanır. Tangensdə də doğrudur. X 0-a yaxınlaşanda tangens kx bölünsün bx. Bunun cavabı olacaq. Baxın, baxın, bu böl bu. K böl b. Bunların ikisini qəşəng öyrənirsiniz. Növbəti görkəmli limitləri də yazacağım. Mən qeyd etdikcə dəftərinizə düsturları yazın. 15-ci sualda deməli nə olacaq? Limit x 0-a yaxınlaşdıqda törəmə ala da bilərsiniz. Artıq qaydanı bildiniz. Burada x-in əmsalı 1 böl kökdə 3-dür. Burada x-in əmsalı 1-dir. Onda 1 böl kökdə 3-ü elə 1-ə bölürsünüz. Cavab eləyir 1 böl kökdə 3. 16-ya baxın, eynisi. X-in əmsalı kökdə 2-dir. Burada x-in əmsalı 1-dir. Onda görkəmli limitin xassəsinə görə kökdə 2 bölünsün 1. Bərabər olacaq kök altında 2. C variantı eynisini 17-yə tətbiq edə bilirik. Baxın, uşaqlar, x-in əmsalı 0,2-dir. Burada x-in əmsalı 1-dir. Onda cavabımız olacaq 0,2 böl 1 bərabərdir. 0,2 Y variantı. 18-ə baxaq. 18-i də yenə vuruqlara ayırma ilə də gedə bilərsiniz, törəmə ilə də gedə bilərsiniz. 18 limit. X yaxınlaşır 3-ə. Törəməni ala bilməyiniz üçün yoxlamaz ki, məxrəc də 0-dır, sürət də 0-dır. Əgər olursa, x-in yerinə 3 yazanda 3-ün kvadratı 9, 4-ə vuranda 36, sürət 0, məxrəc 0. Deməli, L'Hopital qaydasını tətbiq edə bilər. L'Hopital qaydasına görə 4x kvadratı çıx 36-nın törəməsi bölünsün x çıx 3-ün törəməsi. Yuxarın törəməsi x kvadratın törəməsi 2x-dir, 4-ə vurur 8x, 36-nın törəməsi 0-dır yazmıram. Aşağıda x-in törəməsi 1-dir. Deməli, x-in yerinə də nə yazmalıyıq? 3.
8 vurulsun 3, bərabər olur 24. Gördüyünüz kimi teoremlə çox tez çatırsınız cevaba. 19-cu suala baxırıq. Deməli, limit x mənfi 2-yə yaxınlaşdıqda. Baxın, mənfi 2 yazdığımız zaman sürət də 0 olur, məxrəc də 0. Deməli, L'Hopital qaydasını tətbiq edə bilərsiniz. 5x kvadratı çıxılsın 20-nin törəməsi, bölünsün x üstə gəl 2-nin törəməsi. Bu eləyəcək yuxarıda 10x, aşağıda x-in törəməsi 1-dir, 2-nin törəməsi 0-dir yazılmaz. X-in yerinə də mənfi 2 yazacaq. Cavab eləyəcək, mənfi 20. Və 20-ci sual, yenə bayaqçı görkəmli limitimizdə x-in əmsalı burada 1-dir, aşağıda x-in əmsalı 2-dir, deməli yazırıq 1 bölünsün 2, elə cavabımız 1-dir 2-yə böləndə 0 tam, onda 5 olacaq əziz uşaqlar. Limitin çox az düsturları var, görkəmli limitləri öyrəndik, L'Hopitalı öyrəndik hələ ki, növbəti qaydalarda baxacaq. Görək nə var, nə yox. 21-ci suala baxaq. 21. X-in yerinə 0 yazdıqda. Baxın, gəlin bunu vuruqlara ayırmayla da öyrədim ki, siz hər tərəfli öyrənəsiniz uşaqlar. X-in yerinə 0 yazanda sürət 0, məxrəc 0. Teorəmə ilə ala bildiniz onsuz da. Bunu bildiniz. Gəlin vuruqlara ayıraq. X-i ortaq vuruq çıxardanda x üstə gəl 6, aşağıdan x-i çıxardanda x üstə gəl 3. Məxrəci də sürəti də 0 edən bu x-də getdi. Yerdə qalacaq nə? X 0-a yaxınlaşanda x üstə gəl 6, böl x üstə gəl 3. X-dən yerinə 0 yazırsınız. 0-ın üstünə 6 gələndə 6, 0-ın üstünə 3 gələndə 3, 6-ın 3-ə böləndə 2. İndi teorəmə ilə olsaydı belə yazacaqdınız. Gəlin teorəmə ilə də yazın. X kvadratı üstə gəl 6, x-in ayrıca teoreməsi, aşağıda x kvadratı üstə gəl 3, x-in ayrı teoreməsi. Deməli, yuxarıda x kvadratın teoreməsi 2x, 6 x-in teoreməsi 6, aşağıda 2, x kvadratın teoreməsi 2x, 3 x-in teoreməsi 3, x-dən yerinə 0 yazırsınız. 0 yazdığımız zaman 6 böl 3, cavab 2. Gördüyünüz kimi, həm ixtisar, vuruqları ayrı bir ixtisar etmə üsulundan istifadə edə bilirik, həm də sürət məxrəc 0-dırsa, teorəmə ilə rahatlıqla cavabı ala bilirik. Deməli, cavabımız olacaq B variantı. 22-də uşaqlar, bunlardan hansısa bir üsulu seçirəm, ikisini də yazmayacam. 22-də artıq mən teorəmə ilə gedəcəm. Çünki mənim teorəmə almaqla gedilən üsullardan xoşum gəlir, rahat olur mənim üçün. Sizə də belə öyrəşdirsiniz, özünüz rahat olacaq. X kvadratın teoreməsi 2x, 4x-in teoreməsi 4. X kvadratın teoreməsi 2x, 2x-in teoreməsi 2. X-lərin yerinə 0 yazırsınız, mənfi 4 bölünsün, mənfi 2, cavabınız olacaq 2. 22-ci testin cavabı A variantı. 23. X 0-a yaxınlaşanda sinus 5x böl sinus 2x. Uşaqlar görsün, sürət də 0 olur, məxrəc də 0 olur. Deməli, burada L'Hopital qaydasını tətbiq edə bilərik. Hesablayacaq bu limiti, limit x 0-a yaxınlaşdıqda sinus 5x-in teoreməsi bölünsün sinus 2x-in teoreməsi. Sinus 5x-in teoreməsi nəyi verir? Sinusun teoreməsi kosinusdur. Kosinus 5x. Sadəcə bu 5x-dən də teorəmə almalısınız. Mürəkkəb funksiya olduğu üçün 5x-in teoreməsi 5-də əmsal kimi qarşıda yazılır. Sinus 2x-in teoreməsi kosinus 2x-dir. 2x-dən də teorəmə alanda 2 eləyir. O 2-ni qarşıya yazmalısınız. Deməli, uşaqlar, x 0-a yaxınlaşdığı zaman mən bu limitin cavabını hesaplamalıyam. Burada 0-lar yazırsınız. 5 vurulsun kosinus 5x, 5 vurulsun 0, kosinus 0 dərəcə eləyir. Aşağıda 2 vurulsun kosinus 0. Kosinus 0-da 1 alır. Onda cavabımız 5 vur 1 bölünsün 2 vur 1 bərabərdir. 5 bölünsün 2. Yəni 2 tam onda 5 olacaq. Yəni uşaqlar 5 bölünsün 2. Buradan da götürüb 2 tam onda 5 yaza bilərdiniz. Görkəmli limit kimi baxa bilərsiniz. 24-də baxaq. 24-də də eynisi limit x 0-a yaxınlaşdığı zaman görürsünüz sürət 0 edir, məxrəc 0 edir. L'Hopital qaydasından istifadə edə bilərsiniz. Yəni sinus 4x-dən teoremi al, sinus 5x-dən teoremi al və limiti hesabla. O zaman olacaq limit
x sıfıra yaxınlaşdığı zaman sinusun törəməsi uşaqlar kosinusdur. Bucaq dəyişməz, yenə 4x. Sadəcə mürəkkəb funksiya olduğu üçün 4x-in törəməsi 4-dür. Qarşıda əmsal kimi vurular. Məxrəcdə sinus 5x-in törəməsi olacaq kosinus 5x. 5x-in törəməsi 5-dir. Əmsal kimi vurulacaq. Deməli, x-lərin yerinə 0 yazacaqsınız. Eləyəcək 4 vurulsun kosinus 0, bölünsün 5 vurulsun kosinus 0. Kosinus 0-da 1 alır. Burada da 1 alır. 5-də 4, onda cavab eləyəcək 0 tam 10-da 8 A variantı. Əziz şagirdlər, buradakı qeydləri götürürsünüz. Görkəmli limitlərimizin digərlərini yazmışam mən sizin üçün. Bunlar bizə lazım olacaq. Növbəti limitlərin hesablamasında limit x sonsuzluğa yaxınlaşanda 1 üstə gəl 1 bölü x və qüvvətdə x. Yəni burada dayanan ifadə bunun qüvvətində tərsinə olaraq verilibdir və bu ifadənin cavabı y ədədinə bərabərdir. Y ədədini artıq biz loqarifmadan tanıyırıq. Təqribi bir ədəddir. Təqribi irrasional bir ədəddir. Daha doğrusu 2,71-dir. Amma bunun qiyməti bizə lazım olmayacaq. Yəni y-yə bərabər olduğunu bilin, kifayətdir. Və yaxud x sıfıra yaxınlaşanda burada x də qüvvətdə 1 bölünsün x, onda cavabı y-yə bərabərdir. Əgər burada əmsallar görsəniz, baxın A sürətdədir, B də sürət sayılır. İkisi vurmuşsunuz, yəni bölməmişsiniz. Onda y üstü AB olacaq. Burada da eyni ilə AX-dir. X-in əmsalındakı A ilə sürətdə sayılır, yəni görsün məxrəcdə heç nə yoxdur. Y-nin qüvvətində yazacaqsınız onu A-nı sürətdə, B məxrəcdə deyə, B məxrəcdə. Bunu belə qısa formada sizə deyim, rahat olsun deyə yadınızda saxlanmaq. 25-ci suala baxın, bunu həmin bu görkəmli limitə gətirməkdən ötürü 25-ci sualda kəsri ayrı-ayrı kəsirlər kimi göstərəcəksiniz. Deməli, uşaqlar, limit x-i x-ə böləndə 1 çıxılsın 5 böl x üzərində x. Deməli, bunun cavabı olacaq y üstü. Baxın, bu mənfi 5 sürətdədir də, mənfi 5. Ona görə y-nin üzərində yazırsınız həmin mənfi 5-i. Bu x-in əmsalı 1-dir, mənfi 5 vur 1 kimi də göstərə bilərsiniz. Y üstü mənfi 5 olacaq cavab D variantı. Sonra keçirik 26-cı suala. 26-cı sualı ya vuruqlara ayırma ilə ya da L'Hopital qaydasından gedə bilərsiniz uşaqlar. Çünki x-in yerinə 1 yazanda sürət də 0-dır, məxrəc də 0-dır. Gəlin L'Hopital qaydası ilə tətbiq edək. Limit x 1-ə yaxınlaşanda L'Hopital qaydasında nə deyirdi? Sürətdən də törəmə al, məxrəcdən də törəmə al və cavabları bir-birinə böl. X 1-ə yaxınlaşanda 2x bölünsün 3x kvadratı. Deməli, x-in yerinə 1 yazırsınız. Onda olur 2 bölünsün 3. Cavab B variantı. 27. X-in yerinə mənfi 1 yazanda məxrəcdə 0 olacaq. Sürətdə 0 olacaq. Rahatlıqla L'Hopital qaydasını tətbiq edə bilirsiniz. X mənfi 1-ə yaxınlaşdıqda x kvadratı çıxılsın 1-in törəməsi böl x kubu üstə gəl 1-in törəməsi. Sürət edəcək 2x, məxrəc edəcək 3x kvadratı. Birlərin törəməsi 0-dır uşaqlar. İndi x-lərin də yerinə mənfi 1 yazıb limitin cavabını hesablayırıq. 3 vur mənfi 1-in kvadratı. Onda olacaq sürətdə mənfi 2, məxrəcdə isə 3 cavab Y variantı. Keçirik 28-ə. 28-ci sualda limit x 2-yə yaxınlaşdıqda ortaq məxrici gətirək ki, bir kəsir formasında göstərə bilək. x çıx 2-də 1 çıx 12 bölünsün. Uşaqlar, x kubu çıx 8. 8-i biz 2-nin kubu kimi düşünə bilərik burada. O zaman vuruqlarını ayıranda x çıx 2, x kvadratı üstə gəl 2, x üstə gəl 4 olacaq. Vuruqları ayırmanı hamınız bilirsiniz artıq. Bunu bir kəsirdə yazacağım. x 2-yə yaxınlaşdıqda o zaman olacaq x çıx 2. x kvadratı üstə gəl 2, x üstə gəl 4. İndi çarpaz vurmalıyam mən bunu x kvadratı üstə gəl 2, x üstə gəl 4-də birinci kəsrin sürətini. Üstə gəl 4, çıx 12. Deməli, o zaman olacaq x kvadratı üstə gəl 2, x çıx 8, bölünsün. Aşağıda da x bulan açılışı, x kubu çıxılsın 8. Deməli, x-in yerinə 2 yazdığınız zaman görürsünüz ki, həm sürət 0 olur,
Həm məxrəc 0 olur. Deməli, biz L'Hopital qaydasını tətbiq edə bilərik. X 2-yə yaxınlaşdığı zaman sürətin törəməsi böl məxrəcin törəməsi. Sürətin törəməsi olacaq 2x üstə gəl 2, məxrəcin törəməsi 3x kvadratı. X-in yerinə artıq 2 yaza bilərik. 2 vur 2 üstə gəl 2, aşağıda 3 vur 2-nin kvadratı. Yəni məxrəc 12, yuxarı 6 ixtisar edəcəksiniz. Cavabınız olacaq 2-də 1 A variantı. A 28-ci sualın cavabı A variantı. 29-cu sualla devam edirik. Uşaqlar, 28-ci sualla oxşar tipdə çalışın, özünüz yazasınız ilk öncə. Deməli, limit x yaxınlaşır 3-ə. Biz ortaq məxrəci gətirəcəyik. 1 böl x çıx 3 çıx. Burada 27 3-ün kubudur uşaqlar. 3-ün kubudursa x kubu bircə dəqiqə x kubu çıx 3-ün kubu kimi düşünüb vuruqlarına ayıracaqsınız onu. O zaman olacaq x çıx 3, x kvadratı üstə gəl 3x, üstə gəl 9, sürətdə də 1. İndi bunu ortaq məxrəcə gətirək. Ortaq məxrəcə gətirdiyimiz zaman məxrəc, elə ikinci kəsrin məxrəci olacaq. X çıx 3, x kvadratı üstə gəl 3x, üstə gəl 9. Birinci tərəfi vurmalıyıq. X kvadratı üstə gəl 3x, üstə gəl 9-a. Olacaq x kvadratı üstə gəl 3x, üstə gəl 9. Çıx. İkinci kəsr içinəyə vurmuruq. Çıx 1 yazırıq elə. Bərabərdir. Limit x yaxınlaşır 3-ə. Məxrəc eləyəcək elə x kubu. Çıx 27. Bunu yazıram artıq. Sürətdə x kvadratı üstə gəl 3x. Üstə gəl 8 şəklində ifadə yaranacaq. Və biz nə dedik? 3-ü yerinə yazdıqda, əgər sürət də məxrəc də 0-a bərabərdirsə, o zaman siz törəmədən istifadə edə bilərsiniz. Əks halda törəmədən istifadə etmək mümkün deyil. İndi x 3-ə yaxınlaşırdı. Burada baxaq ki, heç bir yerdə diqqətsizlik etmədim. Misalın şərtini köçürdəndə diqqətsiz etmişəm. Uşaqlar, burada 27-dir. Deməli, mən bura 27 yazmalıydım. Ona görə burada 27 olacaq. 9-dan da 27 çıxanda bu çıx 18 olacaq. Çıx 18. X-in yerinə 3 yazaq. 3 yazdığım zaman sürətin cavabı 9. Üstə gəl 9, 18. 18-dən 18 çıxanda 0. Və məxrəc də 0 olur. Belə olan halda biz nə dedik? L'Hopital qaydasından istifadə edə bilərik dedik. Yəni sürətdən ayrıca törəmə alacaqsınız. Məxrəcdən ayrı törəmə alıb. Alınan ifadədə x-in yerinə 3 yazaraq limit hesablayacaqsınız. Uşaqlar, törəmə alanda x kvadratın törəməsi 2 qarşıya keçir, qüvvət bir dənə azalır olur 2x. 3x-in törəməsi 3, 18 ədəddə ədədin törəməsi 0-a bərabərdir. Aşağıda x kubunun törəməsi 3x kvadratı olacaq, 27-in törəməsi də 0-a bərabərdir. X 3-ə yaxınlaşır deyir. X-in yerinə 3 yazmalıyıq. 2 vurulsun 3 üstə gəl 3, bölünsün 3 vur. X-in yerinə burada da 3 yazırıq, 3-ün kvadratı. O zaman sürət eləyəcək 9, məxrəc 27, ixtisar gedəcək, cavabınız qalacaq 3-də 1, C variantı. 30-cu suala baxırıq, görkəmli limitdir. Bizim qaydamız nə idi? Limit x 0-a yaxınlaşdıqda sinus A x böl B x-in cavabı A böl B olacaqdır. A böl B. İndi bizdə də A ilə B-nin əmsalları, A, B əmsalları daha doğrusu 8 bölünsün 6-dır. Və ixtisar getdiyi zaman 4 bölünsün 3 qalacaq. Cavab D variantı. Keçirik 31-ci suala. Baxaq, x-in yerinə deyir mənfi 2 yaz. X-in yerinə mənfi 2 yazdıqda bu mənfi 8, üstünə mənfi 2 gəldikdi. Daha doğrusu, müsbət 8, üstünə mənfi 2 gəldiyimiz zaman 6, 6-dan 6 çıxanda məxrəc 0 olur deməli. Sürətə baxaq, x-in yerinə mənfi 2 yazdığım zaman 4 çıx 6 üstə gəl 2, sürət də 0 olur. Sürət və məxrəc 0-ə bərabər isə biz rahatlıqla L'Hopital qaydasını tətbiq edə bilirik, yəni sürətdən ayrı törəmə alırıq, məxrəcdən ayrıca törəmə alacaq, 2x kvadrat üstə gəl x çıxılsın 6. Bunların törəmələrinə baxırıq, limit x 2-yə yaxınlaşdıqda, mənfi 2-yə yaxınlaşdıqda, x kvadratın törəməsi 2 qarşıya keçir x, 3x-in törəməsi 3. Məxrəcdə 2x kvadratın törəməsi 2 vurulsun, baxın x kvadratın törəməsi 2x.
Orada x-in törəməsi 1, 6 ədəddir, ədədin törəməsi 0 olacaq. İndi x-in yerinə mənfi 2 yazmalıyıq. 2 vur mənfi 2 üstə gəl 3, aşağıda 2 dəfə 2, 4. 4 vurulsun, x-in yerinə mənfi 2 yazırıq, üstə gəl 1. Sürət mənfi 1, aşağı mənfi 7 və mənfilər gedəcək, cavabımız qalacaq. 7-də 1, A variantı. Keçik 32-ci suala. Deməli, 32-ci sualda 3-ü sürətə və məxrəcə yerinə yazdıqda görürsünüz ki, uşaqları yenə də 0 eləyir. 0 edirsə, birinci yoxlamalısınız. 0 edirsə, sürətdən ayrı, məxrəcdən ayrı törəmə alacaq. Burada mən yoxladım, 0 edir, siz də yoxlaya bilərsiniz. 2x kvadratı çıx, 5x çıx, 3 törəməsi. X kvadratının törəməsi 2x, x-in törəməsi 1-dir. Məxrəci keçirik. 2 vurulsun, x kvadratın törəməsi 2x olduğuna 2-də vururuq 4x, 5x-in törəməsi 5-dir. X-in yerinə 3 yazıb limitin cavabını hesablamalıyıq. 4 vur 3 çıx 5. Deməli, məxrəc eləyəcək 7, sürət də eləyəcək 5. Cavabımız olacaq 7-də 5. 33 artıq görkəmli limitdir. Görkəmli limitlərdə nə dedik? Qaydanı sizə xatırladıram. X 0-a yaxınlaşdıqda. Tangens AX böl BX'in cevabı elə A bölünsün B olacaq. Əmsalları böləcəksiniz. Bu da törəmədən gəlir ispatı. Deməli, onda bizdə nə olacaq? Tangens X, X'in əmsalı yuxarıda 1-də, aşağıda X'in əmsalı 7-dir. 1 böl 7-dir. Cavabınız D variantı. 34-də 1-də əmsal 5-dir, 1-də 10. 5 böl 10 olacaq cevab. Və ixtisarlarınız gedəcək 2-də 1 C variantı. Keçirik 35-ci suala. 35-də x-in yerinə 2 yazdıqda məxrəc 0-a çevriləcək uşaqlar. Sürətə baxaq, 2-in kvadratı 4 çıxılsın, 5-i 2-yə vuranda 10, mənfi 6 üstünə 6, 0. Sürət də 0, məxrəc də 0. Nə edirik? Ən rahatı, L'Hopital qaydasını tətbiq edirik. Sürətdən törəmə al, məxrəcdən törəmə al. Deməli, sürətin cavabı nə oldu uşaqlar? X kvadratının törəməsi olacaq 2x, 5x-in törəməsi 5, 6-ın törəməsi 0. X kubun törəməsi 3 qarşıya keçir, dərəcə 1 vahid azalır. 8 ədəddə ədədin törəməsi 0-a bərabərdir. X-in yerinə 2 yazacaqsınız. 2 vur 2, çıx 5. 3 vurulsun 2-nin kvadratı, aşağı eləyir 12, yuxarı eləyir mənfi 1, cavab C variantı. Uşaqlar təbii ki, vuruqlara ayırma ilə də gedə bilərdiniz. Onu yuxarılarda bəzi misallara mən həm törəməni, həm vuruqlara ayırmanı tətbiq edərək sizə göstərmişdim. İndi burada, məsələn, törəmə ilə almaq sizə vaxt qazandırır deyə mən istəyirəm ki, törəmə ilə öyrənəsiniz. Uşaqlar vaxta qarşıya çəkəcək sizin tez hesablamanıza səbəb olacaq bu L'Hopital qaydası. X-in yerinə mənfi 2 yazdıqda sürət 0, məxrəc 0 olduğu üçün sürətin törəməsi, məxrəcin törəməsinə baxırıq. X kvadratın törəməsi 2x, 3x-in törəməsi 3 və salam x-in yerinə yazırsınız mənfi 2 kvadratı. 2 vurulsun, mənfi 2, çıx 3. Sürət eləyəcək 12, məxrəc eləyəcək mənfi 7. Cavabınız C variantı bu qədər. 37-ci suala baxırıq. 37, triqonometriya. Baxın, pi bölü 2 yazırıq. Kosinus pi bölü 2-də neçə alır? 0, düzdür mü? Məxrəzi x-in yerinə pi bölü 2 yazanda 4-ü pi bölü 2-yə vurursunuz. 2 pi, 2 pi-dən 2 pi çıxırsınız 0. Deməli, nə edilməliyik? L'Hopital qaydasını tətbiq etməliyik ki, rahat tapa bilək cavabımızı. 5 kosinus x-in törəməsi bölünsün. 4x çıx 2 pi-nin törəməsi bərabərdir. Limit x yaxınlaşır pi böl 2-yə. Kosinusun törəməsi uşaqlar mənfi sinus x-dir. Törəmə cədvəlini bilməlisiniz ki, limiti hesablaya biləsiniz. 4x-in törəməsi 4-dür. 2 pi də 1 ədəddir. Ədədin törəməsi 0-dır. Deməli, nə edəməliyəm mən burada? X-in yerinə pi böl 2 yazmalıyam. 5 vurulsun mənfi sinus pi böl 2. Məxrəcdə də 4. Sinus pi bölü 2, yəni sinus 90 dərəcədə 1 aldığını bilirsiniz artıq. Bunu bilməyən şagird yoxdur deyə düşünürəm. 5 vurulsun, orada olur mənfi 1, bölünsün 4. Yəni, mənfi 5 böl 4. Onluq kəsir şəklində cavab tələb olunur bizdən. Mənfi 1 tam 125, A variantı. Keçirik 38-ci suala.
38. X-in yerinə pi yazırsınız. Pi yazdığınızda sürət 0-dır, məxrəc də 0-dır. Deməli, teoremi ala bilərsiniz rahatlıqla. Deməli, teoremi alanda 6 sinus x teoreməsi bölünsün. Sürətdən ayrı, məxrəcdən ayrı alacaqsınız. 6 vurulsun, sinusun teoreməsi eləyir kosinus x. 2 pi ədəddə ədədin teoreməsi 0. Çıxılsın 2x'in teoreməsi də 2. Uşaqla x'in yerine pi yazmalıyam. 6 vurulsun kosinus pi böl mənfi 2. Kosinus pi, yəni kosinus 180 dərəcə. 180 dərəcədə neçə alırdı? Mənfi 1 alırdı. 6-nı mənfi 1-ə vurduqda mənfi 6 və bunu mənfi 2-yə böləcəksiniz. Cavabınız olacaq 3 A variantı. 39-cu sual. X-in yerinə mənfi 3 yazdıqda sürət də 0 eləyir. Uşaqlar məxrəcdə 0 eləyir. İstəsəniz törəmə, istəsəniz vuruqları ayırma ilə gedə bilərsiniz. Törəmə rahatdır, yenə də deyirəm. Ona görə mən törəmə ilə gedəcəm. Siz də rahata öyrənin deyə. 3 x kvadratı üstə gəl 9 x-in törəməsi. Aşağıda da x kubu üstə gəl 27-nin törəməsi. Uşaqlar, yaxşı olar ki, törəməni keçib, sonra limiti işləyəsiniz, onda rahat olacaq. Yox, əgər birinci limit mövzusunu keçib, sonra törəmə keçəcəksinizsə, onda biraz əziyyət çəkəcəksiniz. Çünki limitdə vuruqlara ayırma sizin vaxtınızı aparacaq. Amma törəməni keçdikdən sonra törəməni tətbiq eləyəndə cavablar tez alacaqsınız. 3x kvadratın törəməsi olacaq 6x, 9x'in törəməsi 9, x kubunun törəməsi 3x kvadratı, 27'in törəməsi 0. Deməli, nə etməliyəm? X-in yerinə mənfi 3 yazmalıyam. 3 vurulsun mənfi 3'ün kvadratı. Yuxarı eləyəcək mənfi 18'in üstünə 9 gəldikdə mənfi 9, məxrəc eləyəcək 27. Və ixtisardan sonra yekunda cavabınız qalacaq mənfi 3'də 1 D variantı. 39D. 40-a baxırıq. Eyni ilə. Gəlin 40-ı vuruqları ayırma ilə yazaq. Törəmənlə onsuz da bildiniz uşaqlar. Törəməni artıq bildiniz. Yuxarıdan 3x ortaq vuruq çıxardın. Qalır x üstə gəl 2. Aşağıda 2-nin kubu kimi göstərin 8-i və x üstə gəl 2. Sonra da x kvadratı çıx 2x üstə gəl 4 kimi vuruqlarını ayırın. X üstə gəl 2-lər ixtisar gedəcək, yerdə qalacaq. X, 3x bölünsün, x kvadratı çıx, 2x üstə gəl 4. İndi x-in yerinə mənfi 2 yazıb hesablaya bilərik. Çünki bayaq yaza bilmirdik, bayaq yazdığımız zaman sürətdə məxrəcə 0 olurdu. Mənfi 2-nin kvadratı çıx, 2 vur, mənfi 2 üstə gəl 4. Bərabərdir, mənfi 6 sürətdə eləyəcək, məxrəcdə eləyəcək 4, üstə gəl 4, 8, üstə 4, 12. Yekun cavabımız mənfi 12-də 1 olacaq. Fərq etməyiz uşaqlar, istəyir törəmə ilə gedin, istəyir sıfırıqları ayırma ilə. Baxın, eyni sual tipidir, birini törəmə ilə yazdım, yəni L'Hopital qaydası ilə, birini vuruqlara ayırma ilə. Seçim sizin də hansından istəyirsə gedə bilərsiniz. Burada düzgün qeyd eləmədim. Sonuncu da qiyməti 6 ilə 12 ixtisar gedəndə 2-də 1 yazmalıyam. Mənfi 2-də 1 variantı da olacaq A-də. 40-cı sualın cavabı A. 41. Deməli, limit x yaxınlaşır mənfi 3-ə. Yuxarıda vuruqlarına da ayıra bilərik. Gəlin, vuruqlarına ayırım. X çıx 3, x üstə gəl 3. Aşağını vuruqlara ayırsaq, vurduqdan mənfi 3, toplayanda mənfi 2. O zaman olacaq x üstə gəl 3 və x çıx 1 şəkilində vuruqlarına ayırma. X üstə gəl 3-lər gedəcək. X çıx 3 böl x çıx 1. X-in yerinə mənfi 3 artıq yaza bilərsiniz. Bayaq yaza bilmirdiniz. Mənfi 3 çıx 1, yuxarı mənfi 6, aşağı mənfi 4 və cavab qalacaq 1,5-yə variantı. 42. X-in yerinə 3 yazın, fikir verin, məxrəcdə 0 olacaq, sürətdə 0 olacaq. Deməli, törəmə ilə də gedə bilərsiniz. Artıq burada vuruqlara ayırma ilə yox, məxrəci sürəti irasional, məxrəci irasionaldan azad etməklə də gedə bilərsiniz. İki seçiminiz var, biri törəmə, ikinci məxrəci irasionaldan azad etmə. Uşaqlar, törəmə rahatdır deyə törəmə ilə gedəcəm.
Deməli, burada nəyi bilməlisiniz? Burada bilməlisiniz ki, x kvadratının törəməsi nədir? X kvadratının törəməsi 2x-dir. Kökü altında x-in törəməsi, bax, kökdə x-in törəməsi belə idi. 1 bölünsün 2 kök altında x. Ona görə mən yazmalıyam. 1 bölünsün 2 kök altında indi x deyil, x çıxar 2 deyə, mən x çıx 2 yazacağım. Çıx 1-in də törəməsi 0-dır, onu artıq yazmıram. Bunu da bura qeyd edirəm, bilməyənlər öyrənsin. Limit x 2-yə yaxınlaşdığı zaman x-lərin yerini 2 yazıram. 2 vur 2 yuxarıda 4. 1 bölünsün 2 vurulsun kök altında. Baxın, bunu məxrəcə qaldıraq, sonra hesablayaq uşaqlar. Ya da nəyisə səhv mi yazdım? X-in yerinə bircə dəqiqə x-in yerinə 3 yazmalıyıq. X deyirəm, axı nəsə alınmır. Burada mənasızlıq yarandı. Məxrəcdə fikir verin. X-in yerinə 3 yazmalıyıq. X 3-ə yaxınlaşır bizdə. O zaman 2 vurulsun 3. 2 vurulsun 3. 1 bölünsün 2 vurulsun kök altında 2 vurulsun kök altında 3 çıx 2. 3-dən 2 1, 2-ni də 1-ə vurursunuz. Eləyir 6 bölünsün 2-də 1. Onu da tərsinə çevirib vuranda cavabınız olacaq 12 B variantı. 42. 43. Yəni, uşaqlar, burada kəsir yaratmalıyıq. Kəsir yaratmalıyıq deyəndə, yəni bir dənə kəsir olmalıdır. İki dənə kəsir varsa, siz orada ortaq məxrəci gətirməlisiniz. Ortaq məxrəci gətirək. 1 bölünsün, x çıx 4, çıxılsın, 8 bölünsün. X kvadrat çıx 16, x çıx 4, x üstə gəl 4 kimi vuruqlarını ayıra bilərik. Onda ortaq məxrəcimiz olacaq. Limit x 4-ə yaxınlaşdıqda. X çıx 4, x üstə gəl 4. Deməli, birinci tərəfi vuracam x üstə gəl 4-ə. Çıx 8 qalacaq. Bərabərdir. Sürət eyir x çıx 4. Məxrəc x çıx 4. X üstə gəl 4. Elə ixtisarlarımız gedəcək. Cavab qalacaq. 1 bölünsün x üstə gəl 4. Burada heç nə törəmə falan yazmağa ehtiyac yoxdur. Yaza da bilməliyik zaten. Çünki törəmə istifadə etməkdən ötürü sürət məxrəc 0 olmalıdır. X-in yerini 4 yazıb hesablayırıq. Çünki bizə deyir ki, x 4-ə yaxınlaşdığı zaman limit hesabla cavab olacaq 8-də 1 B variantı. Eynisi 44-dədir. Uşaqlar, sərbəst yazmağa çalışın. Sonra mən yazanla müqayisə edin. Bunları artıq sizə təkrar dəfələrlə deməyə ehtiyac yoxdur da bilirsiniz. Ki, dəftəri qarşıya qoyub köçürməklə olmur. Heç olmasa birini baxın, sərbəst yazın. Ki, nəsə əldə edə biləsiniz. X çıx 4, x üstə gəl 4. Deməli, birinci tərəfi ortaq məxrəci gətirməkdən ötürü x çıx 4-ə vuracaq. X çıx 4, üstə gəl 8 olacaq. Burada da limiti yazım. Limit x mənfi 4-ə yaxınlaşdığı zaman sürətdə qalır x üstə gəl 4. Məxrəcdə x üstə gəl 4 və x çıx 4-ümüz var. X üstə gəl 4-dəri ixtisar gedəcək, qalacaq limit x 4-ə yaxın, mənfi 4-ə yaxınlaşdıqda 1 bölünsün x çıx 4. X-in yerinə mənfi 4 yazıram. O deyir, mənfi 8-də 1. Cavab B variantı. Keçirik 45-ə. X-in yerinə 6 yazdıqda sürət də 0 eləyir, məxrəc də 0 eləyir. L'Hopital qaydasında tətbiq edə bilərsiniz. Qoşmasına vurub, irəsənaqdan azad edərək də gedə bilərsiniz uşaqlar. Deməli, burada nədən istifadə edəcəm? İrəsənaqdan azad edək. Qoşmasına vuracam. Kök altında x üstə gəl 3 çıxılsın. 3-ün qoşması eləyəcək. Kök altında x üstə gəl 3, üstə gəl 3. Deməli, bunu məxrəcə də vurmalısınız. Təbii ki, kök altında x üstə gəl 3, üstə gəl 3. Sürət bizə kvadratlar fərqi düsturunu verir. Birincinin kvadratı çıxılsın, ikincinin kvadratı bölünsün. X çıx 6, kök altında x üstə gəl 3, üstə gəl 3. Kvadratla kök gedir, uşaqlar qalır x üstə gəl 3, çıx, 3-ün kvadratı da 9. Məxrəcə olduğu kimi yazıram.
İndi nə olur? Sürətdə qaldı x çıx 6. Gəlin bunu birbaşa ixtisar eləyə də elə buradan. X çıx 6 deməkdir bu. Həmin bu x çıx 6 ilə bu gedir. Məxrəcdə qalacaq. Kök altında x üstə gəl 3, üstə gəl 3, sürətdə də 1. Və bizə deyir ki, limiti hesabla x 6-ya yaxınlaşdığı zaman. 1 böl kök altında 6 üstə gəl 3, üstə gəl 3. Yəni 1 böl kökdə 6 eləyir, 6 üstə gəl 3, 9. Kökdə 9-dan 3 çıxır. 3-ün üstünə 3, 6 cavab olacaq. 6-da 1 A variantı. Keçirik 46-cı suala. Baxın, eyni sual tipidir. Gəlin bunu da limitlə hesablayım. Aradakı fərqə baxın. Deməli, x-in yerinə 0 yazanda görürsünüz, sürət də 0-dır, məxrəc də 0-dır. Deməli, nə etməlisiniz bu halda? Sürətdən ayrı, məxrəcdən ayrı törəmə almalısınız. 3-ün törəməsi 0-dır. Uşaqlar, kök altında x-in törəməsi 1 böl, 2 kök altında x-in altında nə varsa o ifadəni yazırsınız. Kökün altında daha doğrusu. Qarşıda da mənfini yazırsınız. Bu mürəkkəb funksiyadır. X plus 9-un törəməsi 1-ə bərabər olduğundan vur 1-i yaza da bilərsiniz yazmaya da. Aşağıda x-in törəməsi zaten 1-dir. Görürsünüz necə rahat oldu. İfadəmiz sadə bir ifadə qaldı. Və x-in yerinə 0 yazıb hesablayırıq. 2 vurulsun. Kök altında 0 üstə gəl 9. Cavab eləyir 6-da 1. İndi fərqə baxın uşaqlar. Yuxarıdakın qoşmasına vurmaqla yazmışam. Eyni sual tipidir. Aşağıdakın törəmə ilə yazmışam. Seçim sizindir. 46 bunu hər dəfə qeyd edirəm. 47-yə baxırıq. 47 mən yeni törəmə ilə gedəcəm. Limit. X-in yerinə 0 yazdıqda görürsünüz, məxrəc də 0 edir, sürət də 0 edir. Deməli, mən sürətdən və məxrəcdən törəmə alaraq vaxt qazanacağım. 2-in törəməsi 0. Kök altında x funksiyasının törəməsi 1 bölünsün 2 kök altında x olduğundan və burada x üstə gəl 4-dür deyə mən də x üstə gəl 4 yazacağım. Məxrəcdə x-in törəməsi 1. Deməli, yekunda nə qaldı? Mənfi 1 bölünsün 2 kök altında x üstə gəl 4. X-in yerinə 0 yazırsınız. 2 kök altında 0 üstə gəl 4. Kökdə 4, 4-dən 2 çıxır. Qarşıdakı 2-yə vurursunuz 4. Qarşıda da mənfi 1. Cavab B variantı gördüyünüz kimi. Keçirik 48-ci suala. Deməli, limit. X yaxınlaşır pi böl 2-yə. 90 dərəcəyə yəni. X pi böl 2-dir, amma pi böl 2-ni 2-yə böldüyünüz zaman burada 45-45. 45-də qiymətlər eyni olduğundan kökdə 2 böl 2-dən kökdə 2 böl 2-ni çıxanda məxrəc 0 eləyir. Sürət də 0-dır. Deməli, siz nə edə bilərsiniz? Törəmə cədvəlindən istifadə edə bilərsiniz. Törəmə alsaq bizə kömək eləyəcəkmi burada, yoxsa triqonometrik düsturdan mı istifadə etsək? İki seçimimiz var uşaqlar. Deməli, gəl triqonometrik düsturu yadımıza salıq. Kosinus x-i 2 vurulsun, x bölünsün 2 kimi göstərək. Düşünürəm ki, belə yazsam daha yaxşı olacaq bu qayda ilə. Kosinus 2 alfanın düsturu yadımızdaydı da uşaqlar. Bax, bunu da təkrarlamış olarıq burada. Kosinus kvadratı alfa çıx, sinus kvadratı alfa. Düzdür mü? İndi mən yazacağım yuxarıya. Kosinus kvadratı alfa deyəndə bu nəzərdə tutulur. X böl 2 çıx, sinus kvadratı x böl 2. Məxrəcən işim yoxdur. Məxrəc olduğu kimi yazılır hələ ki. Sürəti kvadratlar fərqi düsturuna görə açacağım. Yəni, bir dəfə çıxmalıyam. Bir dəfə də toplamalıyam, düzdür mü? Kosinus x böl 2, üstə gəl sinus x böl 2. Bölünsün, məxrəc olduğu üçün. Burada qəşək ixtisarlarımız var, ona görə istədim ki, həm düsturları təkrarlayaq, həm də bu ixtisara görə bu qayda ilə gedək. Düsturumuzu qoyun, mən aşağıda qeyd edəyim. Bunu biraz aşağıda yazım. Xatırlatma kimi sizin yadınızda qalsın. Kosinus x böl 2 üstə gəl sinus x böl 2. İndi x-lərin yerinə pi böl 2 yaza bilərik. P
Pi böl 2 uşaqlar 90 dərəcə deməkdir. 90-ı da təzdəndən 2-yə böləndə 45. Kosinus 45 üstəcə sinus 45. Kosinus 45-də alır köhdə 2 böl 2. Sinus 45-də köhdə 2 böl 2. Bu nə deməkdir? 2-də 2 dənə köhdə 2. 2-lər ixtisar gedir və cavabınız qalır kök altında 2. Bu demək ki, trigonometrik düsturları qəşək bilməz ki, bu məsələnin üstündən gələ bilə, öhdəsindən gələ biləsiniz. 49-cu sualla davam edirik uşaqlar. Limit x yaxınlaşır mənfi 3-ə. 1 böl x üstə gəl 3. Çıx. Uşaqlar 6 bölünsün. Məxrəci 3 çıx x. 3 üstə gəl x şəklində vuruqlarını ayıracağım. Və ortaq məxrəci gətirəcəyik. X yaxınlaşır mənfi 3-ə. Ortaq məxrəc 3 çıx x ilə x üstə gəl 3-ün. Yəni 3 üstə gəl x, x üstə gəl 3 eyni şeydir. Bunların hasilidir. Birinci tərəf vurmasız x çıx 3-ə. O zaman eləyəcə x çıx 3 çıx 6. Deməli, x çıx 3-ə yox, daha doğrusu 3 çıx x-ə vurmasız uşaqlar. Bir dəqiqə. 3 çıx x-ə. 3 çıx x-ə. 3 çıx x çıx 6. Deməli, bərabərdir limit. X yaxınlaşır mənfi 3-ə. 3 çıx x. X üstə gəl 3. Yuxarı eləyəcək 3-dən 6 çıxanda mənfi 3, çıx x. Buradan da mənfin ortaq vuruq çıxarsanız, mötəzən qarşısına onda 3 üstə gəl x olacaq və 3 üstə gəl x-lər ixtisar gedəcək. Qalacaq limit, x yaxınlaşanda mənfi 3-ə, mənfi 1 bölünsün, 3 çıx x. Bu da olur mənfi 1 bölünsün, 3 çıx x-in yerinə mənfi 3 yazırıq, cavab eləyir mənfi 6-da 1. Yəni, D variantı. 50-ci suala baxırıq, uşaqlar. İki cür gedə bilərsiniz, ya qoşmaya vura bilərsiniz, sürətli də və məxrəcdə, ya da törəmə ala bilərsiniz. X 0-a yaxınlaşır. Uşaqlar, x 0-a yaxınlaşırsa, törəməsini alıram. Sürətli də məxrəcdə, x-in yerinə 0 yazdığınızda 0 bölünsün, 0 alınır deyə L'Hopital qaydasından istifadə edə bilərsiniz. X üstə gəl 4 kök altında çıxılsın 2-nin törəməsi, bölünsün sinus x-in törəməsi bərabərdir. Sinusun törəməsi kosinus x-dir, kosinus x. Kök altında x-in törəməsi 1 böl 2 kök altında x olduğu üçün, burada da x-in altında, kökün altında x üstə gəl 4-dür deyə, 1 böl 2 kök altında x üstə gəl 4 olacaq. 2-nin də törəməsi 0-dır. Çıx 0. Deməli, x-lərin yerinə 0 yaza bilərik artıq. Kök altında 0 üstə gəl 4. Əmsalda 2 var. Aşağıda da kosinus 0. Deməli, 1 bölünsün, 2 vurulsun kök altında 4. Kosinus 0-da 1 alır. Kökdə 4-dən 2 çıxır, 2-yə vururuq. Cavab eləyir 4-də 1, B variantı. 51-ci sual, yenə də vuruqlara ayırma ilə də gedə bilərsiniz, törəmə alma ilə də, çünki x-in yerinə 1 yazdığınız zaman sürət də məxrəz də 0-a çevrilir və bu halda biz L'Hopital qaydası ilə geçsək, daha tez cavabımıza çatarıq. Deməli, sürətdən ayrı törəmə alacağım, məxrəzdən ayrı törəmə alacağım. X kvadratın törəməsi 2x-dir, aşağıda kök altında x-in törəməsi 1 bölünsün 2 kök altında x-dir. Birində cavabı törəməsi ikisində də 0 olduğu üçün onları yazmırıq. X-lərin yerinə 1 yazacağım. İndi 2 vur 1 bölünsün, 1 bölünsün 2 kök altında 1. Sürət 2 eləyir. Məxrəc 2-də 1. 2-ni 2-də 1-ə bölmək. 2-nin tərsini çevirib 1-də 2-yə vurmaq deməkdir. Yəni cavabımız olacaq B variantı. 52. 52-yə fikir verin. 52-də x-in yerinə 1 yazdığımız zaman 1-in kvadrat üstəcə 2 vur 1, çıx 3, məxrəc 0 və sürət 0. Yenə də L'Hopital qaydasını tətbiq edə bilirik. Kök altında x çıx 1-dən də törəmə alacağım və məxrəcdən də törəmə alacağım. Kökdə x-in törəməsi 1 bölünsün 2 kök altında x, 1-in törəməsi 0-dır. Aşağıda x kvadratın törəməsi 2x, 2x-in törəməsi isə 2-dir. X-in yerinə neçə yaz deyir? 1 yaz deyir. 1 bölünsün 2 kök altında 1, böl 2 vur 1 üstə gəl 2. Deməli, məxrəc 4, sürətdə də 2-də 1. 2-də 1-i 4-də böləndə 2 məxrəcə düşəcək. Olacaq cavabınız 8-də 1, C variantı. Keçirik 53-cü suala. 53 modul var. Modul varsa törəmə ala bilmərik. Çünki modulun törəməsi qeyri-müəyyəndir, təyin olunmayıb.
Limit x 0'a yaxınlaşanda uşaqlar burada trigonometrik düsturlardan istifadə edəcəyik. Kök altında 1 çıx, kosinus. Baxın buna 2 vurulsun x-ə, 2 bölünsün, 2 vurulsun x böl 2 kimi baxacağım. Kosinus 2 alfa düsturu ilə açmaqdan ötürü. Kosinus 2 alfanın açılışı nə idi? Kosinus kvadratı alfa çıx, sinus kvadratı alfa yadınızdadırsa. İndi mən sürətə həmin düsturu tətbiq edəcəm. 1 çıx, kosinus kvadratı alfanın yerində x böl 2-dir. X böl 2 çıx, sinus kvadratı x böl 2. Bu mənfiyə görə də bu müsbət olacaq. Kökün altında yazılır, bölünsün modulda x bərabərdir. Limit x 0-a yaxınlaşanda, indi sürətə baxaq. 1-dən kosinus kvadratı çıxanda qalır sinus kvadratı. Sinus kvadratın üstünə sinus kvadratı gələndə 2 sinus kvadratı x böl 2 kök altında. Bölünsün modulda x. Uşaqlar kökdikcə qalır kökün altında. Sinus kvadratı ilə kök gedir, qalır modulda sinus x böl 2. Burada da qalır modulda x. Bu hissədə bizə görkəmli limiti verir. Biz görkəmli limitlərdən nə öyrəndik? Sinus ax bölünsün bx-in cavabı nə idi? A böl b. Bunu düstur kimi kənarda yazım. Deməli, kökdür ki, öz yerində bu ifadənin limitini tapanda x-i vurduğunuz ədəd 2-də 1 sayılır, düzdür mü? 2-də 1, aşağıda da x-in əmsalı 1-dir. 2-də 1 böl 1. Deməli, testin cavabı olacaq kökdür ki, bölünsün 2. Kökdür 2 bölü 2, y variantı 53-də. 54-də baxaq. Eyni qaydanı tətbiq eləyəcəyik. Deməli, kosinus 2 alfanın açılışı nə idi? Kosinus kvadratı alfa, bucağı 2 yerə bölürsünüz. Sinus kvadratı alfa. Bu düsturdan yola çıxaraq, limit x 0-a yaxınlaşanda 1 çıx, kosinus 4x deyir. 4x-i 2 vurulsun, 2x kimi düşünəcəksiniz. Onda bu belə açılacaq. Kosinus kvadratı 2x çıx, sinus kvadratı 2x. Sadəcə qarşıdakı mənfi bura təsir edir. Onda olacaq bu üstə gəl işarəsi və bu kökün altındadır. Bölünsün modulda x. Limit x 0-a yaxınlaşanda modulda x olduğu kimi yazırıq. Sürətə baxsaq, 1-dən kosinus kvadratın çıxanda qalır sinus kvadratı 2x, üstünə sinus kvadratı 2x-i gələndə 2 sinus kvadratı 2x kök altında. Bu da eləyəcək uşaqlar. Limit x 0-a yaxınlaşanda kökdə 2 olduğu kimi sinus kvadratından kök çıxanda kvadratdan kök edən zaman ifadə modulda qalırdı. Böl modulda x. Bizdə bu hissə görkəmli limitdir uşaqlar. Görkəmli limitin də xassəsinə görə sinus ax böl bx-in cavabı a böl b idi. A böl b deyəndə x-in əmsalı burada nədir, aşağıda nədir? Onları bölürük 2 böl 1. Yəni cavabımız 2 kökdə 2 olacaq. Cavab A variantı. Keçirik 55-ci sualı. X-in yerinə 4 yazdığınız zaman sürət də 0, məxrəc də 0-dırsa, 0 bölü 0 olduğu halda nə edirdik biz? Teoremə ala biliriksə, teoremə, yəni L'Hopital qaydasından istifadə edirdik. Sürətin ayrı teoreməsini alırıq, məxrəcin ayrı teoreməsini. Kök altında x-in teoreməsi 1 bölü 2 kökdə x, 2-nin teoreməsi 0. Aşağıya baxsaq, x kvadratın teoreməsi 2x, 5x-in teoreməsi 5, 4 ədəddir, teoreməsi 0. X-lərin yerinə 4 yazacaq. 1 bölünsün 2 kök altında 4, bölünsün 2 vurulsun 4, çıxılsın 5, bərabərdir. Məxrəc eləyir 3. Sürətə baxsaq, 1 bölünsün 4. Kökdə 4-dən 2 çıxır, 2-yə vuranda 1 böl 4. O da eləyir 1 böl 12. Deməli, cavabımız Y variantı. Keçirik 56-cı suala. Pi böl 3 60 dərəcədir. Pi böl 6 30 dərəcə. 60-ın üstünə 30 gələndə kosinus 90 məxrəc 0 eləyir. Yuxarıya baxsaq, pi böl 3-ü yerinə yazsaq. Tanyes pi böl 3-də alır kök altında 3. Kökdə 3-ün kvadratı 3. Burada da kökdə 3 yazsaq, kökdə 3-ü kökdə 3-ə vuranda yenə 3. Sürət də 0. Uşaqlar 0 böl 0 olan halda biz nə edirdik? L'Hopital qaydasından istifadə edirdik. Limit
x pi bölünsün 3'ə yaxınlaşdıqda uşaqlar yuxarıdan ayrı teoremə alacaq. Çıx, kök altında 3, tangens x. Bu biraz mürəkkəb misaldır. Öyle diqqətli olaq. Deməli, uşaqlar, tangens kvadrat, bax, sürətdən ayrı teoremə almalıyam, məxrəcdən ayrı. Tangens kvadratı x'in teoreməsi bu mürəkkəb funksiyadır. Birinci dərəcə aşağı salınlar. Yəni 2 keçər qarşıya olar. Tangens üstü 1-1 yazmırlar. X vurulsun. Bir də tangens x'in özünün teoreməsi. Tangens x'in teoreməsi nədir? 1 bölünsün kosinus kvadratı x. Çıxılsın. Kökdə 3 öz yerində. Burada tangensin teoreməsi yenə 1 böl kosinus kvadratı x. Tangens x'in teoreməsi 1 böl kosinus kvadratı x. Aşağıda kosinusun teoreməsi mənfi sinus. İçərdəki bucağı dəyişə bilmərsiniz. Bir də bu içərdəki bucağın teoreməsinə vurmalısınız mürəkkəb funksiya olduğu üçün. X'in teoreməsi 1-dir. Pi böl 6'ın teoreməsi də elə 0-dir. Yəni 1-ə vuracaq qısası. İndi x'dən yerinə pi böl 3, pi böl 3 60 dərəcədir. Yazaq 2 tangens 60 dərəcə vur, 1 bölünsün kosinus kvadratı 60 dərəcə çıx kökdə 3 dərəcəyi çevirib yazdım ki, rahat olsun sizə. Kosinus kvadratı 60, deməli x'in yerinə 60 yazırsınız, mənfi sinus x 60-da pi böl 6-da 30-dur, bu eləyəcək 90 dərəcə, 1-i də yazmıram. İndi qiymətlərin yazırıq. Tangens 60-da alır, kökdə 3. Kosinus 60-da 2-də 1, kvadratı 4-də 1. 1-i də 4-də 1-ə böləndə cavab 4. Çıxılsın kökdə 3, vurulsun. Kosinus 60-da 2-də 1, kvadratı 4-də 1. 1-i də 4-də 1-ə böləndə burada yenə 4 olacaq. Aşağı mənfi sinus 90-da 1. Sürət edir 8 kökdə 3, çıx 4 kökdə 3, baxın 8 kökdə 3, 4 kökdə 3, çıxanda qalır 4 dənə kökdə 3, mənfi 1-ə böləndə də testin cavabı olur, mənfi 4 kökdə 3. Buranın nisbətən çətin suallarından biri, bu 56-cı sual idi uşaqlar, ümid edirəm, hər birinizə aydındır. 57-ci suala baxaq. DC klasterdə verilənlərdən istifadə edirək. A üstə G, B üstə G, C cəmini tapın. Funksiya bir dənədir, amma limit fərqli formada bizdən tələb olunur. İndi A'ya baxaq. A bərabərdir limit. X 0-a yaxınlaşdıqda fx-in qiymətini yazıram. Kök altında x kvadrat üstə G 16 çıx 4 bölünsün x. Uşaqlar, x 0 olduqda məxrəc 0. Sürətə baxsa 0-ın üstünə 16, 16. Kökdən 16-dan 4 çıxacaq, 4-dən 4 çıxanda 0 bölünsün, 0 eləyir. 0 böl 0 olan halda biz nə dedik? Dedik ki, L'Hopital qaydası ilə limiti hesablayın. Yəni, sürətdən ayrı, məxrəcdən ayrı teoremə alıb, o cür getməliyik. Kök altında x funksiyasının teoreməsi olacaq. 1 bölünsün, 2 kök altında x kvadratı üstə gəl 16. Bir də bunu vurmalısınız uşaqlar. Bu mürəkkəb funksiyada axı x kvadratı üstə gəl 16-nın teoreməsinə. X kvadratın teoreməsi 2x-dir. 16-nın teoreməsi 0-dır, yəni 2x-ə vururlar. Sonra 4-ün teoreməsi çıxılmalıdır. 4-ün teoreməsi 0 olduğu üçün yazmıram. Bir də məxrəcdə x-in teoreməsi 1-dir. İndi x-lərin yerinə 0 yaza bilərəm. X-in yerinə 0 yazanda elə bu 2x ifadəsi 0 olur. 0-ı da nəyə vursam 0 eləyəcək. Cavabımız bu limitdə 0 olur yekunda. A-nı yazdıq. İndi B-yə baxaq. Limit deyir x 3-ə yaxınlaşdığı zaman həmin bu ifadənin qiymətini hesablayın. 3-ə yaxınlaşdığı zaman x-in yerinə 3 yazırıq. X-in yerinə 3 yazdığımız zaman görürük ki, heç bir problem ya da heç bir mənasızlıq olmur. Eləcə yazıb hesablamamızı adi qaydada edirik. X-in yerinə 3, kök altında 3-ün kvadratı üstə gəl 16, çıx 4. Bu kök altında 25 eləyəcək. 25-dən 5 çıxır, 5-dən də 4 çıxanda 1, məxrəcdə də 3. Deməli, limitin cavabı olur 3-də 1. C-də isə artıq limit sonsuzluğa yaxınlaşır. Sonsuzluğa yaxınlaşdıqda necə eləyirdi? Ardıcıllığın limitində buna aid suallar işləmişik uşaqlar. Sürəti də məxrəci də x-in ən böyük dərəcəsinə bölməliyik. X-in ən böyük dərəcəsi bu kvadrat kimi görünə bilər, amma kök altında x kvadratı deyirsə, bu x mənasındadır. Yəni, sürəti də məxrəci də x-ə böləcəyik.
x böl x. Sürətə baxsaq, x-ə bölmək, x-i kökün altına salanda kök altı ifadəni x kvadratına bölmək deməkdir. X kökün altına x kvadratı kimi girir. Çıxılsın 4 böl x. İndi sadələşdirək görək nə olur? Məxrəc 1. Sürətdə x kvadratlar ixtisar gedir, qalır 1. Üstə gəl 16 böl x kvadratı və kənarda 4 böl x. Uşaqlar, x deyir sonsuzluğa gedir. Sonsuz böyük bir ədəddir. 16-nı sonsuz böyük bir ədədin kvadratına böləndə cavab 0-a gedəcək. 4-ü sonsuz böyük bir ədədə böləndə cavab 0-a yaxınlaşacaq. Onda yuxarıda qalır kök altında 1 çıx 0 böl 1, yəni 1. İlkün cavabımız 1-dir. Bizdən nə soruşur? A üstə gəl, B üstə gəl, C-nə. Deməli, A-nın cavabını 0 tapdıq, B-nin cavabını 3-də 1 tapdıq, C-nin cavabını 1 tapdıq, yekundə cavabımız olacaq 3-də 4, B variantı. 57-nin cavabı B variantı, keçir 58-ə. Oxşar sualdır, hətta demək olar eynisidir. 58. Bir-bir hesablayacaq limitləri. A bərabərdir limit. X 0-a yaxınlaşdıqda fx funksiyasının, yəni funksiyanın özünü yazıram. Bunu hesablamalıyıq. Uşaqlar, x-in yerinə 0 yazdıqda məxrəc də 0 olur, sürət də 0. 0 böl 0 gördünüzsə, L'Hopital qaydası ilə gedəcəksiniz. Sürətdən teoremə alanda olacaq. Kök altında x-in teoreməsi 1 böl 2 kök altında x olduğundan. Burada da 1 böl 2 kök altında kökün altında hansı ifadə varsa onu yazırsınız. Bir də əlavə olaraq kök altı ifadənin törəməsinə vurulmalıdır. Çünki bu mürəkkəb funksiyadır. Mürəkkəb funksiya demək ki, kökün altında x-dən fərqli ifadə dayanır. X kvadratın törəməsi 2x-dir. 9-un törəməsi 0-dir, yazılmaz. Çıxılsın 3-ün törəməsi 0, məxrəcdə x-in törəməsi 1. Onda yekunda nə qaldı? İkilər də ixtisar gedir. X bölünsün, kök altında x kvadratı üstə gəl, 9 qaldı. X-in də yerinə deyir 0 yaz hesabla limiti. X-in yerinə 0 yazanda sürə 0, məxrəc kök altında 9, 0-ı nəyə bölsəniz 0. İndi keçirik B-ni hesablamağa. Deyir ki, limiti x 4-ə yaxınlaşdıqda hesabla və kök altında x kvadratı üstə gəl, 9. Çıx 3, bölünsün x, x-in yerinə 4 yazırsınız, görürsünüz ki, heç bir problem yaratmır, yəni məxrəc 0 olmur. 4-ün kvadratı üstə gəl 9, çıx 3, onda belə olduğu halda eləcə yerinə qoyub cavab yazırsınız. Bu kök altında 25 olur, 25-dən 5 çıxır, 5-dən də 3 çıxıb 4-ə böldüyümüz zaman 4-də 2 və ixtisar eləyəcəksiniz 2-də 1. C-nin hesablayaq, limit x sonsuzluğa yaxınlaşdıqda, bu səfər sonsuzluğa yaxınlaşır. Sürət də sonsuz ifadədir, məxrəcdə uşaqlar, amma bunu qeyri-müəyyənlik varsa nə etməliyik? Sürəti də məxrəcdə x-in ən böyük dərəcəsinə bölməliyik, yəni elə x-ə. X kvadratı yenə deyirəm, ən böyük dərəcə kimi görünə bilər burada, amma o kökün altındadır, yenə də x çıxır oradan. Deməli, sürəti də məxrəcdə x-ə böləcəyik. X-i x-ə böldüm məxrəcdə. Sürəti də bölsəm, kökün altını x-ə bölmək, kökün altını x kvadratına bölmək demək. Çünki həmin x kök altına girəndə x kvadratı kimi daxil olur. Çıxılsın 3 böl x. Baxaq görə, x-dən x ixtisar gedir, məxrəcimiz qalır 1. Sürətə baxsaq, x kvadratları ixtisar gedir. 1 üstə gəl, 9 böl x kvadratı. Və kənarda 3 böl x. X sonsuzluğa yaxınlaşırdı uşaqlar. Bu limitin cavabını sonsuzluğa yaxınlaşdıqda hesablamalıyıq. Sonsuzluğun kvadratı yenə çox böyük bir ədəd. 9-u sonsuz böyük bir ədədə böləndə cavab 0-a gedəcək. 3-ü sonsuz böyük bir ədədə böləndə cavab 0-a gedəcək. Bu da olacaq kök altında 1 bölünsün 1. Bunun da cavabı 1. Bizdən nə soruşurdu? A üstə gəl, B üstə gəl, C-nin uşaqlar A-nı nə tapmışdıq? A-nı 0 tapmışıq. B-ni 2-də 1 tapmışıq. C-ni isə 1 tapmışıq. Və bunlar toplayanda cavab olacaq. 2-də 3, A variantı. Keçirik 59-cu suala. 59 bizim görkəmli limitlərimizdən idi. Limit x yaxınlaşırdı sonsuzluğa. 1 üstə gəl. 1 böl x, üstündə x. Baxın, bunun cavabı y-yə bərabərdir. Bunu qayda dəftərinizə yazıram, təzdənlə qeyd edin sizdə.
Limit x sonsuzluğa yaxınlaşdığı zaman 1 üstəcə tutaq ki a böl x üstündə də bx varsa fikir verin. Bir də yeni yenə yazacaqsınız. Burada a sürətdədir, b də sürətdədir. Onda a b yazacaqsınız. Bir dənəsində yazım. Limit x sonsuzluğa yaxınlaşdığı zaman 1 üstəcə tutaq ki a böl x, yuxarıda da x böl b yazıb. Sizin yeni bir y'niz var. Y'nin qüvvətində bu a sürətdə olduğu üçün sürətdə, b də məxrizdə olduğu üçün məxrizdə olacaq. Qısaca qaydan belə yadınızda saxlaya bilərsiniz. Limit x sonsuzluğa yaxınlaşdığı zaman 1 üstəcə 13 böl x üstü x. Bu olacaq y üstü, baxın, bu əmsal 13 olduğu üçün y üstü 13, cavab y variantı 59-da. Keçir 60-cı suala. Y üstü olacaq, y üstü. Baxın, 15 burada qüvvətdədir, sürətdədir. Onda o y-nin qüvvətinə yazacaqsınız, eləcə 15 d variantı. 61-ə baxaq. Limit t 0-a yaxınlaşdığı zaman 1 üstə gəl t. İndi bu sürəti ayrı-ayrı kəsirlərə parçalayacaq. 6 böl t üstə gəl 2 t böl t. 6 böl t üstə gəl 2 t böl t. 2 t böl t 2 deməkdir. Bu da bərabərdir uşaqlar. Limit t 0-a yaxınlaşanda 1 üstə gəl t üstündə 6 böl t yaza bilərəm. Bir də vurulsun limit t 0-a yaxınlaşanda 1 üstə gəl t-nin kvadratı yaza bilərəm. Düzdürmü? Çünki üstlər vuran zaman toplanılır. Bunları ayrı-ayrı limitlər kimi yazdım. İndi birinci tərəfə baxsanız, bunu mən limit t 0-a yaxınlaşanda 1 üstə gəl t üstündə t 1 böl t və üstündə 6 yaza bilərəm. Yenə 6 böl t eləyir. İkinci tərəfin cavabı hazırda t-nin yerini 0 yazanda 1 üstəcə 0, 1, birində kvadratı 1. Bunu eləcə 1 yazıram. Bu da görkəmli limit olduğuna görə bu hissə y-yə bərabərdir. Görkəmli limitlərdə yazdıq. Bunları dedik qaydaya yazın. Üstündə də 6, y üstü 6 bizim cavabımız olacaq d variantı. Eynisini tətbiq edirik 62-ci suala. Limit x t yaxınlaşır 0-a. Bu dəfə t ilə işarə ediblər. 1 üstə gəl t. Uşaqlar, bu qüvvəti ayrı-ayrı kəsirlər kimi göstərək. 9 böl t və üstə gəl 2 t böl t, yəni 2. Biz bilirik ki, qüvvətlər nə zaman toplanılır? Arada əsasları eyni olub, arada vurma olanda. Yəni, 1 üstə gəl t-nin üstündə 9 böl t, bir də 1 üstə gəl t-nin kvadratı olduqda. Bunlar da hasilin limiti, limitlər hasilinə bərabər olduğu üçün ayrı-ayrı göstərək. Uşaqlar, burada bir dənə balaca dəyişiklik eləyəcək. 1 böl t kimi yazıb, üstündə 9 yazacağım. Çünki yenə də bu qüvvətlər vurulub, 9 böl t mənasındadır da. 1, bunda limit t 0-a yaxınlaşanda 1 üstə gəl t-nin kvadratı. Baxaq, birinci tərəf görkəmli limitdir. 1 üstə gəl t, üstündə 1 böl t y-ni verir, üstündə 9 vur. İkinci tərəf adi limitdir. T-nin yerinə 0 yazırsınız, hesablayırsınız. 1-in üstünə 0 gələndə 1 kvadrat elə 1. Cavab olacaq y üstü 9, b variantı. 63-cü suala baxaq. Birinci mötərizənin içərisin ayrı-ayrı kəsirlər kimi göstərməliyik. Onda olacaq x-i x-ə bölürsünüz. Baxın, x böl x, üstə gəl 14 böl x, üstündə də x. Bərabər olacaq limit x sonsuzluğa yaxınlaşdığı zaman x-i x-ə böldükdə 1, üstə 14 bölünsün x, üstündə x. Bu da olacaq y üstü. Baxın, burada 1 olsaydı y olardı. 14-dür deyə y üstü 14. Görkəmli limitin qaydalarını yuxarıda yazdırdım sizə. Y üstü 14-də d variantıdır. 64 eyni ilə limit x sonsuzluğa yaxınlaşdığı zaman x böl x üstə gəl 16 böl x üstündə x. Bu eləyəcək 1 üstə gəl 16 böl x üstü x. Limit var burada da. Limit x sonsuzluğa yaxınlaşır.
Deməli, y üstü 16 olacaq cavabınız. Y üstü 16 C variantı. Keçirik 65-ə. Limit x 0-a yaxınlaşanda, bu da görkəm limitdir, 1 çıx 4 x üstü 1 bölünsün x olacaq. Y üstü əmsal nədir? Mənfi 4. Baxın, əmsal nədirsə o. Y üstü mənfi 4. Və salam, cavabınız B variantı. Keçirik 65-ə, yenə də eyni qayda ilə y üstü əmsalda nə dayanıb? Mənfi 5. Y üstü mənfi 5 olacaq cavabınız. Keçirik 67-yə. Limit x yaxınlaşır sonsuzluğa. Deməli, yuxarıda uşaqlar 2x üstə gəl 1 ifadəsi yaradacağım ki, ayrı-ayrı kəsirlər kimi göstərə bilim. Kənarlaşdırıram 2-ni. Burada da 2x üstə gəl 1. Üstündə x bərabərdir. 2x üstə gəl 1-i ayrı göstərirəm belə mötərizədə və bunu ayrı-ayrı kəsirlər kimi yazacağım. Yəni, 2x üstə gəl 1 bölünsün 2x üstə gəl 1. Sonra kənarda 2 bölünsün, 2x üstə gəl, 1 üstündə də x. Bu bizə nə verir? Limit x sonsuzluğa yaxınlaşdığı zaman bunlar ixtisar gedir, qalır 1, üstə gəl 2 bölünsün, 2x üstə gəl, 1. Görkəmli limiti verir. Görkəmli limitdə, görkəmli limitin qaydası belədir, mən sizə bunu xatırladım. X sonsuzluğa yaxınlaşanda 1 üstə gəl, 1 böl x üstündə x. Bax, bunu ilə bu bir-birinin qarşılıqlı tərsi olmalıdır. Bunun cavabı y-yə bərabərdir. İndi qarşılıqlı tərs olanda cavab y-yə bərabərdirsə, biz yuxarıda həmin bu ifadənin tərsini yaratmağa çalışaq. X sonsuzluğa yaxınlaşanda bir üstə gəl, həm də bilin ki, niyə görə belə olur da, onun ispat kimi bir növ. Bir üstə gəl, 2 böl, gəlin, bunu da 2-ni ortaq vuruq çıxarsaq mı? Yoxsa belə mi saxlasaq? Elə belə saxlayıram. Yuxarıda x yazmayacağım. X-in yerinə yazacağım. Baxın, bu ifadənin tərsini. Bu ifadənin tərsi nədir? 2x üstə gəl 1 bölünsün 2. Bunu x-ə tamamlamalıyıq. Elə bir ki, neynədiniz ki, siz burada... Neynəyərsiniz ki, siz burada x yaransın. X yaranmaqdan ötürü bu... 2x üstə gəl 1 bölünsün 2, əslində ayrı-ayrı kəsirlər kimi göstərəndə x üstə gəl 2-də 1 deməkdir də. X üstə gəl 2-də 1 deməkdir. Deməli ki, orada 2-də 1-i artıq yazmış. 2-də 1-i artıq yazmaq o deməkdir ki, bundan 2-də 1 çıxsanız, yenə də 2-də 2x, yəni x qalacaq. Burası aydındır mı? İndi bu hissə aydındırsa, mən davam edirəm misalıma. Düsturu da, baxın, düsturu mən belə düz bucaqlığın içərisində yazacağım. Biraz da bombalacaladım, az yer tutsun. Buranı da silirəm. Deməli, davam edirəm misalımızı. Misalı buradan davam edəcəm. Limit x sonsuzluğa yaxınlaşdığı zaman 1 üstə gəl 2 bölünsün 2x üstə gəl 1 üstündə 2x üstə gəl 1 böl 2 bir də vurulsun limit x sonsuzluğa yaxınlaşdığı zaman həmin bu ifadənin 1 plus 2 böl 2x üstə gəl 1-in üstündə mənfi 2-də 1 belə. Nəyə görə? Çünki vurunda üstlər toplanılır ya da böləndə üstlər çıxılırsa, mən bunu qüvvətləri ayrı-ayrı göstərdim. Bu, bir də mənfi 2-də 1 kimi. Hasil limitdə limitlər hasilinə bərabərdir. Bu ifadə, bunlar bir-birinin qarşılıqlı tərsi olduğundan, görkəmli limit olduğundan cavabı y-yə bərabərdir. Vurulsun, qalır limit x sonsuzluğa yaxınlaşanda bu funksiyanın cavabını hesablamaq. Burada da x yalnızca bir dənə yerdədir. Yəni, bizi çaşdırmayacaq, rahat olacaq. X sonsuzluğa yaxınlaşanda məxrəc sonsuz böyüyür. 2-ni sonsuzluğa böldükdə cavab 0-a gedəcək. Burada içəridə qalacaq 1 üstə gəl 0, yəni 1. 1-in üstündə mənfi 2-də 1. 1-in də qüvvətlə nə yazırsınız? Yazın cavab elə 1 olduğundan yekun cavabınız y-ni verəcək. Deməli, cavab B variantı 67-də. Nisbətən çətindir, amma başa düşüləndir deyə düşünürəm. 68-ə baxaq.
68-də uşaqlar limit x sonsuzluğa yaxınlaşdıqda, baxın, sürətə baxın, sürətdə 4-ü mən parçalayacağım 1-dən 3 kimi. Məqsədim məxrəcdəki ifadəni yaratmaqdır sürətdə. 3x üstə gəl 1-i görəsiz deyə. Üstündə də yazıb x bərabərdir. Limit x sonsuzluğa yaxınlaşdıqda onu ayrı-ayrı kəsirlər kimi göstərəcəm. 3x üstə gəl 1-i də 3x üstə gəl 1-ə bölüm. Üstə gəl 3-ü də 3x üstə gəl 1-ə bölürəm. Üzərində var x bərabərdir. Limit x sonsuzluğa yaxınlaşdığı zaman bu isə bizə verir 1-i. Üstə gəl 3 bölünsün 3x üstə gəl 1. Deməli, bu sürətdə bunun tərsi olmalıdır ki, bu ifadənin tərsi olmalıdır ki, bizə görkəmli limiti versin. Bunun tərsi 3x üstə gəl 1 bölünsün 3-dür. Uşaqlar, 3x üstə gəl 1 bölünsün 3 nə deməkdir ki? Ayrı-ayrı kəsirlər kimi göstərəndə x üstə gəl 1 böl 3 deməkdir. Görürsünüz, 1 böl 3 orada artıq da üstündə qüvvətdə x olmalıdır. Ona görə bu 1 bölünsün 3-ü çıxmalısınız oradan. Fikir verin, bunu ortaq məxrici gətirdiyiniz zaman yenə x qalacaq. Mən buranı silirəm. Deməli, üstlər nə vaxt çıxılır? Bölmə olanda. Ya bunu bölmək kimi yaza bilərsiniz, ya da eləcə 1 üstə gəl 3 böl 3x üstə gəl 1-in üstündə 3x plus 1 böl 3 vurulsun. Ayrı-ayrı limitlər kimi göstərəcəm. Həmin bu ifadənin üstündə mənfi 3-də 1. Baxın, vurmaya çevirəndə yeni üstləri toplayacaqsınız. Əsaslar çünki eynidir axı. Birinci hissə sizə görkəmli limiti verdiyindən, görkəmli limit o zaman olur ki, bunlar bir-birinin qarşılıqlı tərs olsun və bunun cavabı y olur o zaman. İkinci tərəfə hesablamalıyıq. X sonsuzluğa yaxınlaşdığı zaman 1 üstə gəl 3 bölünsün, 3x üstə gəl 1, üstündə mənfi 3-də 1. X-in yerinə sonsuz böyük bir ədəd qoyanda, 3-ü sonsuz bir ədədə bölürsə cavab yaxınlaşır 0-a, 1-in üstünə 0 gəlirsiz 0, 0-ın 1-in üstünə 0 gəlirsiz 1, daha doğrusu. 1-in üstündə mənfi 3-də 1, eləyəcək yenə 1, cavab yenidə 1-ə vurduğunuz zaman olacaq Y, D variantı. 68-in cavabı D. 69-a baxaq. Ayrı-ayrı kəsirlər kimi göstərəcəyi x sonsuzluğa yaxınlaşanda x böl x çıx 9 böl x şəklində. Bu da eləyəcək limit x sonsuzluğa yaxınlaşanda 1 çıxaq 9 böl x. Uşaqlar, 1 çıxaq 9 böl x-in üzərində yenə də bunun tərsi yaranmalıdır. Bunu əslində bayaq demişdim qaydalara əsasən. Əmsal nədir? Mənfi 9. Burada da 2-dir. Mənfi 9-u vurursunuz 2-yə. Eləyir y üstü mənfi 18. Belə də yaza bilərsiniz. O hardan gəlir? Onu məsələn 70-ci sualda da gəlin tam açıqlaması ilə yazım. Eynidir sual tipləri. Ayrı-ayrı kəsirlər kimi göstərəndə x-i x-ə böləndə 1, çıxılsın 10 böl x, üstündə 3x var. İndi bunun cavabı bu qaydamıza görə mənfi 10 vurulsun 3, y üstü mənfi 30 eləyəcək. Amma hardan gəlir o? Gəlin bunu göstərim. Görkəmli limitin qaydasında belə bir şey var ki, bunlar bir-birinin qarşılıqlı tərs olmalıdır. Buradakı ilə buradakı tərs ədədlər olmalıdır. İndi mən 3x yazmıram, 10 böl x-in tərsi, yəni x böl 10 yazıram özdə mənfisi ilə bir yerdə. Bunu nəyə vursam? 3x eləyər. Bunu nəyə vursam? 3x eləyəcək. 3x qiymətin pozmamalıyam axı. Deməli, burada 3 yaratmalıyam, aşağıda x yaratmalıyam və burada bir dənə 3 yox, hətta 10 yaratmalıyam. Çünki 30-dan 10 ixtisar geçsin, 3 qalsın. Yəni, 30 böl x-ə vurmalıyam qısacası. Düzdür mü? Onda bu hissəni belə yazıram. Deməli, düz yazdım mı? Yox. 30 böl x-ə yox, uşaqlar. 3x yaratmalıyamsa, elə 30-a vurmalıyam. Düzdür mü? Çünki bunu mən 30-a vursam, 30-la 10 ixtisar gedər, özdə mənfi 30 olmalıdır həmin 30-umuz. Həmin mənfi 3-ü də mənfi x-ə vuranda 3x qalar. Deməli, mənfi 30-a vurmalıyam bunu. Deməli, bu içəri qarşılıqlı tərs ədəd oldu qüvvətlə buradakı ifadə. Deməli, qüvvətlə o ifadə tərs ədəd olduğu üçün görkəmli limitə görə mənfi y olacaq, qüvvətində də olacaq mənfi 30. Bu mənfi 30 hardan gəlirsə bu açıqlaması, bu da qısa yolla biz dedik ki, bunları vuranda cavabı ala bilirsiniz zaten. O formatda yadınızda saxlaya bilərsiniz. 71-ci suala baxırıq.
Görürsünüz ki, x-in yerinə 2 yazan zaman məxrəc də 0 olur, sürət də 0 olur. 0 bölü 0 halında ən yaxşısı L'Hopital qaydasıdır. Sürətdən ayrı törəmə, məxrəcdən ayrı törəmə alırsınız. X kubun törəməsi 3x kvadratı, 8-in törəməsi 0, x kvadratın törəməsi 2x, 2x-in törəməsi 2. İndi x-in yerinə 2 yaza bilərsiniz. X-in yerinə 2 yazanda kvadratı 4, 3-ə vurursunuz 12. Aşağıda x-in yerinə 2 yazanda 2-in 2-yə 4, çıx 2. Yəni 12 bölünsün 2, bunun da cavabı olacaq 6. 71-ci testin cavabı 6. 72-ci testlə davam edirik. X-in yerinə 3 yazırsınız. Məxrəc 0, sürət 0. Deməli, L'Hopital. X yaxınlaşır 3-ə. X kubu çıx 27-dən törəmə alacaq. Bir də x kvadratı çıx 3x-dən törəmə alacaq. X kubun törəməsi 3x, 27-in törəməsi 0-dır. Yazmıram. X kvadratın törəməsi 2x, 3x-in törəməsi 3. X-in yerinə 3 yazacaq. 3 vurulsun 3, 2 vur 3, çıx 3. Deməli, sürət olacaq 9, məxrəc olacaq 3. 9-u 3-ə böləcəksiniz. Testin cavabı olacaq 3. 72-ci testin cavabı. Görüm, düz yazdım mı? 3a, x kubunun törəməsi 3x kvadratıdır. Uşaqlar 3 qarşıya keçir, qüvvət bir dənə azalmalıdır. Yaxşı ki, baxdıq. Deməli, 3-ün kvadratına vursa sürət 27. 27-ni də 3-ə böləndə cavab 9. Demək, nə oldu uşaqlar? X kubunun törəməsi 3 qarşıya keçir, qüvvət bir dənə azalır, x-in kvadratı qalır. 73-ə baxaq. X-in yerinə 0 yazanda məxrəc 0-dır. Sürət də 0 olur. Ona görə yenə də L'Hopital qaydasını ürəklə tətbiq edə bilərik. Deməli, 1 çıx, kosinus kvadrat, kosinus 2x. L'Hopitalla da gedə bilərsiniz, sadələşdirmə ilə də gedə bilərsiniz. L'Hopital rahatı deyəm, mən L'Hopitalla gedəcəm. Deməli, bundan törəm alacaq, bundan törəm alacaq. Limit x 0-a yaxınlaşanda 1-in törəməsi 0, kosinusun törəməsi mənfi sinus x-dir. Özün də qarşısında mənfi olduğu üçün bu olacaq sinus, özdə 2x olduğu üçün burada da 2x. Bir də vurmalısınız uşaqlar 2x-in içərisindəki 2x-in törəməsinə. Axı bu mürəkkəb funksiyadır. 2x-in kvadratını alanda 2-ni saxlayırsınız. X kvadratın törəməsi 2x. Aşağıya keçirsiniz. X kvadratın törəməsi yenə 2x bərabərdir. Limit x 0-a yaxınlaşanda bu 2x-in törəməsi 2-dir uşaqlar. 2. O 2-ni qarşıya atıram. 2 sinus 2x olur. Üstə gəl 4x bölünsün 2x. Bunu ayrı-ayrı kəsirlər kimi yazsaq, olacaq limit x 0-a yaxınlaşanda ya da bir də təkrar törəmə ala bilərsiniz. Yəni, ayrı-ayrı kəsirlər kimi yazım ki, görkəmli limitdən orada istifadə edelim. 2x üstə gəl, 4x bölünsün, 2x. Bax, belə yaza bilirəm bunu. Bu hissənin törəməsinə baxsanız, bu hissənin törəməsi, daha doğrusu limiti törəməsi yox, limiti. Olacaq, gəlin bunu açıq yazacağım sizin üçün. Sonra birdən başa düşmərsiniz. Bu ikilər ixtisar gedir, qalır limit x 0-a yaxınlaşanda sinus 2x böl x. Bir də üstə gəl, cəmin limiti limitlər cəminə bərabər olduğu üçün mən ayrı-ayrı limitlər kimi göstərəcəm, bu 2-ni verir. İndi uşaqlar, bu hissə görkəmli limitdir. Sinus ax böl bx xassəsinə görə 2 bölünsün 1, 2 böl 1, cavab edəcək 2. Üstə gəl, ədədin də limiti elə ədədin özünə bərabərdir. Baxın, ədədin törəməsi 0-dır, amma ədədin limiti ədədin özünə bərabərdir. Yekunda cavabınız olur 4. 73-cü testin cavabı 4. 74-ə baxırıq. X 0-a yaxınlaşır. Limit. Deməli, hesablamalıyıq. 1 çıx, kosinus 4x, x kvadratı. İndi x-in yerinə 0 yazanda sürət də 0-dır, məxrəc də 0-dır uşaqlar. Deməli, məxrəcimiz eləyəcək x kvadratından törəmə alsaq. Gəlin burada törəmə işarələrini qoyum.
x kvadratının teoreməsiz 2y, sürətə baxsaz 1-in teoreməsi 0, kosinusun teoreməsi olacaq sinus 4x, mənfilər gedir və bir də 4x-in teoreməsini alıb vurmalısınız, çünki mürəkkəb funksiyadır. 4x-in teoreməsi 4-dür, onu əmsal kimi qarşıda yazıram. Burada da olur 2x. Bu 4 ilə 2 ixtisar gedəcək. Qalacaq limit x 0-a yaxınlaşanda 2 sinus 4x böl x. Baxın, bu görkəmli limitdir. Bu görkəmli limitin sinus ax böl bx xassəsinin əsasən cavabı 4 böl 1-dir. Qarşıda da 2 vuruğu var. Vurulsun 2, onda cavabınız olur 8. 75-ə baxaq. Limit x 0-a yaxınlaşdığı zaman 1 çıx kosinus 2x. X-in yerinə 0 yazanda sürə 0 olur. Məxrəc də 0-dür uşaqlar. Qoyub yerinə baxa bilərsiniz. Onda mən Lopital qaydasını tətbiq edirəm. Limit x 0-a yaxınlaşanda məxrəc 2, x kvadratın teoreməsi olacaq 2x. Kosinusun teoreməsi mənfi sinusdur. Bax, 1-in teoreməsi 0-dır. Kosinusun teoreməsi mənfi sinus olduğu üçün o mənfilər müsbəti verir bizə sinus 2x-i. Bucağı dəyişə bilmərsiniz. Bir də əlavə olaraq 2x-in teoreməsinə vurulmalıdır, çünki mürəkkəb funksiyadır. Onda sürətdə 2x-in teoreməsi 2 eləyir. Onu 2-in əmsal kimi qarşıda yazın. Burada da məxrəcdə 2x-imiz var. X-lər ixtisar gedir. Qalır sinus 2x bölünsün x. Və burada x-in əmsalı 1-dir. A bölünsün B xassəsinə əsasən 2 böl 1, yəni limitin cavabı olacaq 2. 75-ci testin cavabı 2. 76-ya baxırıq. X-in yerinə 2 yazın. X-in yerinə 2 yazdığınız zaman nə alırsınız? Sürət 0, məxrəc 0. Deməli, nə edəcəksiniz? Teoremə alacaqsınız. Sürətdən ayrı, məxrəcdən ayrı. Siz hansı üsullarla gedirsiniz? Uşaqlar, ümumiyyətlə, rəy bölməsində qeyd edin. Baxın, görüm, çoxlu hansı üsulla tətbiq edir. X kvadratın teoreməsi 2x, x-in teoreməsi 1. X kvadratın teoreməsi 2x, üstəgəl x-in teoreməsi 1. Ədədlərin teoreməsi 0 deyə onu yazmıram. X-in yerini 2 yaza bilərəm indi, çünki 0-a çevrilmir. Məxrəcdə sürətdə rahat işləyə bilirsiniz. Və cavab eləyəcək 5-də 3. 5-də 3-ü də onluq kəsir kimi yazmalısınız. Çünki açıq sualda kodlaşdıracaqsınız. Eləyir cavab 0, tam onda 6. 77-ci suala baxaq. İrəsən altdan da azı deyə bilərsiniz uşaqlar. X-in yerinə 0 yazanda sürət məxrəc 0-a bərabər olduğu üçün teorəmədən də mən teoreməni sevdiyim üçün teoremə ilə gedəcəm. X-in teoreməsi 1, məxrəcə baxırıq, məxrəcin ayrı teoreməsi. Kök altında funksiyanın teoreməsi 1 böl 2 kök altında həmin o ifadədir. Bir də bunu mürəkkəb funksiya kimi x üstəgəl 16-ın teoreməsinə vurmalıyıq. 10 teoreməsi 1 olduğu üçün vur 1 yaza bilərsiniz. Çıx 4-ün teoreməsi 0. İndi x-in yerinə 0 yazıb hesablama apara bilərsiniz. 1 bölünsün, 1 böl 2 kök altında 0 üstəgəl 16, yəni 16. Kənardakı 0-ı yazmıram. 1 bölünsün, 1 böl, bu kökdə 16-dan 4 çıxır, 2-yə vurursunuz 8, 1-i də 8-dəri 1-ə böləndə cavab eləyəcək elə 8. 78-dir. Gəlin, arada o biri üsullara da toxunaq, uşaqlar. Eyni sualdır deyə siz teoremə ilə onu çox rahat gedəcəksiniz. Gəlin, qoşmaya da vurma ilə bir təkrarlayaq. Bəlkə bu üsul xoşdur bəziləriniz. Deməli, burada məxrəci də, sürəti də irasionallıqda, məxrəci daha doğrusu irasionallıqdan azad etmək üçün məxrəci də, sürəti də qoşmaya vurun. Kök altında x üstəgəl 9, üstəgəl 3. Bəlkə bunu xoş deyəcəksiniz. Məxrəc kvadratlar fərqi düsturun verdiyi üçün birincinin kvadratı kök altında x üstəgəl 9-un kvadratı çıx 3-ün kvadratı sürət olduğu kimi. Deməli, indi məxrəcə baxın, kvadratla kök gedəcək, qalacaq cavab x üstəgəl 9, çıx 3-ün kvadratı 9. Buranı olduğu kimi, bunu mötərzədə yazmalıyam. Kök altında x üstəgəl 9, kənarda da 3 bərabərdir. Məxrəcə baxırıq, 9-da gedir, məxrəcdə qaldı x, sürətdə də x var.
Məxrəci sıfıra çevirən ədəd ixtisar olacaq gedəcək. Bax, x dərdə olar da gedir. Yekunda qalır limit x sıfıra yaxınlaşırdı. Bunların hamısının qarşısında limit yazsaz yaxşı olar uşaqlar. Deməli, belə bir ifadə. İndi x-in yerinə sıfır yaza bilərsiniz. X-in yerinə də sıfır yazdığınız zaman olacaq kök altında sıfır üstə gəl 9 üstə gəl 3. Kökdə 9-dan 3 çıxır, 3-ün də üstünə 3, cavabınız 6. Baxın, teoreminin daha qısadı sanki, hə? 6, 78, 6. 79-cu suala baxaq. Dokuzuncu sualla devam edirik uşaqlar. Pi böl 4 yazsaq x'in yerinə. Pi böl 4'də kökdə 2 böl 2 alır sinus. Kökdə 2'ni kökdə 2 böl 2'yə vurduqda 1. 1'dən də 1 çıxanda 0. Və sürətdə də pi böl 4 yazdıqda 2'ni pi böl 4'ə vurduqda pi böl 2. Kosinus pi böl 4'də pi böl 2'də 0 alır. Yəni 0 böl 0'dır bu. Belə olan halda nə inirdi? L'Hopital qaydasından istifadə edirik. Deməli, sürətdən ayrı teoremə alacaq. Sürətin teoreməsi bölünsün. Məxrəcin teoreməsi 1 çıx kökdə 2 sinus x-in teoreməsi. Deməli, uşaqlar, kosinus funksiyanın teoreməsi mənfi sinus x-dir. Orada da 2x olduğu üçün biz də 2x yazmalıyıq. Bir də bu mürəkkəb funksiya olduğu üçün 2x-in teoreməsinə vurulmalıdır. Məxrəci keçib baxırsınız. 1-in törəməsi 0, çıxılsın kökdə 2 əmsalda olduğu kimi yazılır. Sinus x-in törəməsi kosinus x olur. Bərabərdir. Baxaq. Limit x pi böl 4-ə yaxınlaşdığı zaman 2x-in törəməsi 2 eləyəcək. Ona qarşıya əmsal kimi atırıq. Mənfi 2 vurulsun. Sinus 2x nə deməkdir uşaqlar? 2 sinus x vur kosinus x deməkdir, düzdür mü? Məxrəci keçirsiniz, mənfi 2 kökdə 2 kosinus x qalır. Kosinus x-ləri ixtisar edirsiniz, mənfilər gedir. 4 sinus x böl kökdə 2 və x-in yerinə pi böl 4 yazaraq limitimizi hesablayırıq. Sinus pi böl 4 böl kökdə 2. Sinus pi böl 4-də alır uşaqlar kökdə 2 böl 2-ni. Burada da məxrəzdə kökdə 2 var. Kökdə 2-ləri ixtisar gedir. 4-lə də 2 ixtisar gedəndə cavabımız olacaq 2. Deməli, 79-cu testin cavabı 2-dir. 80-ci suala baxırıq. 80-ci sualda da pi böl 4-ü yerinə yazdıqda 0 böl 0 alınır. Deməli, L'Hopital qaydasını tətbiq edəcəyik. X pi böl 4-ə yaxınlaşdığı zaman kosinus 2x-in törəməsi bölünsün. Kök altında 2 kosinus x çıx 1-in törəməsi. Uşaqlar, kosinus funksiyasının törəməsi mənfi sinusdur. Mənfi sinus 2x vurulsun. Bir də 2x-dən törəmə alacaqsınız. Çünki mürəkkəb funksiyadır. Keçirik aşağı kökdə 2 əmsaldı. Kosinusun törəməsinə vurulmalıdır. Kosinusun törəməsi mənfi sinus x-dir. Birində törəməsi 0-dır. Yuxarıya baxırıq. 2x-in törəməsi 2-dir. 2 əmsal kimi qarşıya keçir. Mənfiyə vurulur. Sinus 2x-in açılışını yazacağım. 2 sinus x kosinus x düsturumuza əsasən bölünsün. Burada da mənfi qarşıya keçir. Mənfi kökdə 2 sinus x. Deməli, uşaqlar, burada sinus x-lər gedəcək, mənfilər də gedir. 4 böl kökdə 2 vurulsun, bir dənə kosinus x qalır. Və limitin cavabını da bizə deyir ki, x pi böl 4-ə yaxınlaşdıqda hesabla. Burada limiti yazın. Limit x yaxınlaşır pi böl 4-ə. Yəni, demək istəyir ki, x-in yerinə pi böl 4 yazın. Kosinus pi böl 4. Kosinus pi böl 4-də, yəni 45 dərəcədə alır, kökdə 2 bölünsün 2. Burada ixtisarlarımız gedir. 4-lə də 2 ixtisar gedəndə qalacaq 2. Cavabımız olur 2. Keçik 81-ci suala. 81-də x-in yerinə 0 yazdıqda sürətdə 0-dır. Çünki sinus 0 dərəcədə 0 alır. Məxrəc zaten 0 olduğu aşkardır. Deməli, nə edəcəm? Sürətdən ayrı törəmə, məxrəcdən ayrı törəmə. Sinusun törəməsi kosinusdur. Qalacaq kosinus kvadrat, x kvadratı vurulsun. Bir də bu x yox, x kvadratı olduğu üçün mürəkkəb funksiyadır. X kvadratının törəməsinə vurulmalıdır. Məxrəc isə 1-dir uşaqlar. Deməli, nə olacaq? Kosinus x kvadratı vurulsun və bu ifadə vurulsun. X kvadratın törəməsi 2x. Məxrəcdəki biri yazma.
X-in yerinə 0 yazırıq, o eləyəcək kosinus 0 vurulsun, 2 vur 0. Kosinus 0-da 1 alır, 2-in 0-ə vuranda 0, 1-i də 0-ə vursa cavab olacaq 0. Deməli, keçirik 82-ci suala oxşar testi. X-in yerinə 0 yazdıqda sürət də 0, məxrəc də 0 olduğu üçün sürətdən ayrı teoremi alırıq, məxrəcdən ayrı teoremi alırıq. Sinus x kubunun teoreməsi. Sinusun teoreməsi kosinus olduğu üçün kosinus x kubu əlavə olaraq x kubunun teoreməsinə vurulmalıdır. Çünki bu mürəkkəb funksiyadır. X kvadratın teoreməsi də məxrəcdə 2x-dir. Deməli, belə qalacaq. Kosinus x kubu vurulsun. X kubunun teoreməsi orada 3x kvadratı eləyəcək. Böl məxrəcdə 2x var. X-lər ixtisar gedir. Yekunda 3-ə əmsal kimi qarşı atacağım. Kosinus x kubu 3x hətta 3x kosinus x kubu bölünsün 2. İndi x-in yerinə deyir 0 yaz. Limiti 0-da hesablamalıyıq. X-lərin yerinə 0 yazıb hesabladığımız zaman 3 vur 0 vur kosinus 0 kubu. 0 kubu yazmıram da, bir də 0 yazıram. Bölünsün 2. 3-ü 0-ə vuranda 0, 0-ı nəyə vursa 0, yekun cavabımız olacaq elə 0. Deməli, 82-ci cavabı 0, keçirik 83-ə. 83-ü də uşaqlar vuruqlara ayırma ilə də gedə bilərsiniz, törəmə ilə də gedə bilərsiniz. Çünki x-in yerinə 1 yazanda 0 alınır orada. Gəlin, vuruqlara ayıraq bəlkə bunu. Çünki elə bilirəm, vuruqlara ayıranda bu misalda daha qısa gedəcək. Bax, x-i 3-cü dərəcədən x-in kubu kimi göstərəcəyik. Yaza bilirəm də, bunlar gedəndə yenə x verir. Amma belə yazıram ki, onu vuruqlara ayıra biləsiniz. Deməli, yuxarını vuruqlara ayıranda nə olacaq? A kubu çıx B kubu kimi. Biri 1-in kubu kimi düşünəcəksiniz. A çıx B, sonra birincinin kvadratı, üstə gəl birinci ilə ikincinin hasili, üstə gəl 1. Bölünsün, üçüncü dərəcədən x çıx 1. Baxın, bunlar ixtisar gedəcək. Qalan ifadədə x-in yerinə 1 yazıb cavabımızı hesablayacaq. Üçüncü dərəcədən x kvadratı, üstə gəl üçüncü dərəcədən x, üstə gəl 1 qaldı. X-in də yerinə 1 yazan zaman üçüncü dərəcədən 1-in kvadratı, üçüncü dərəcədən 1, üstə gəl 1. Yəni, 1 üstə gəl 1, üstə gəl 1, cavab olacaq 3. Törməyində gedə bilərdi. 84. Yenə də vuruqlara ayırma ilə gedəcəm mən. X-i 3-cü dərəcədən X-in kubu kimi göstərə bilərik. Biri də 1-in kubu kimi yazın. 3-cü dərəcədən X üstə gəl 1, sürəti vuruqlarına ayırın. Onda olacaq 3-cü dərəcədən x üstə gəl 1, sonra 1-cinin kvadratı, bunların hasilini yazmalısınız, 1-ə vuranda elə özü eləyəcək, üstə gəl 1-in kvadratı da 1. 3-cü dərəcədən x üstə gəl 1. Bunlar ixtisar gedəcək, qalan ifadədə x-in yerinə 1 yazırsınız, 3-cü dərəcədən 1-in kvadratı çıx, 3-cü dərəcədən 1 üstə gəl 1. Yəni 1 çıx, 1 üstə gəl 1, cavabınız olacaq 1. Uşaqlar 84-də 1 yox, mənfi 1 yazmalıyam. Bir dəqiqə cavablar uyğun gəlmədi. Çünki testin cavabına baxdım, cavab uyğun gəlmədi. Deməli, mən x-in yerinə mənfi 1 yazmalıyam da. Uşaqlar, burada mənfi 1-dir. Bircə dəqiqə mən bunu harada düzəldim? Qırmızı ilə düzəldəcəm, görəsiz. X-in yerinə mənfi 1. X-in yerinə mənfi 1. Və x-in yerinə mənfi 1 yazmalıyam. A, buradakı 1, x-in 1-i deyil. Misalın özünün biridir. Deməli, mənfi 1-in kvadratı 1 eləyir. 3-cü dərəcədən 1-dən çıxır 1. Bura düz. Sonra burada mənfi 1-dən 3-cü dərəcədən 2 çıxır 1. 1 üstə gəl 1 üstə gəl 1 də 3 olacaq. A, indi düzəldi. Yaxşı ki, gördük bunu. Tamam, keçirik 85-ə. 85-də x deyir, mənfi 5-ə yaxınlaşır. Mənfi 5. Mənfi 5 yazanda sürət 0, məxrəc 0, teoremə alın, gedin rahat. Yuxarıda 3-cü dərəcədən kökdən teoremə alanda orada biraz qarışıq ifadə yaranır deyə mən istəmədim onun teoremə ilə gedəsiz. Belə daha rahat idi, ona görə vuruqları ayırdım. Deməli, burada uşaqlar teoremə, yuxarının teoreməsi, aşağının teoreməsi, x üstə gəl 5-in teoreməsinə baxaq. X-in teoreməsi 1-dir, 5-in teoreməsi 0.
Kök altı ifadənin törəməsi bir bölünsün 2 kök altında x üstəgəl 6. Birin törəməsi də 0. Uşaqlar x-in yerinə mənfi 5 yazmalıyıq. 1 bölünsün, 1 bölünsün. Təzədən 2 kök altında mənfi 5 üstəgəl 6. Deməli, mənfi 5 üstəgəl 6 bu 1 verir. 2-ni 1-ə vuranda 2. 1 bölünsün, 2-də 1 kimi ifadə yaranır. Bunu da tərsinə çevirib vursanız, olacaq cavabınız 2. 86-cı suala baxırıq. Yenə də x-in yerinə mənfi 4 yazdığınız zaman sürət də 0 olur, məxrəc də 0 olur. Törəmə ala bilərsiniz. Kök altında x üstəgəl 5, çıx 1. Törəmə alın. Sürətdən ayrı, məxrəcdən ayrı. X üstəgəl 4-ün törəməsi, x-in törəməsi 1, 4-ün törəməsi 0. 0 yaza da bilərsiniz, yazmıyor da. Kök altında funksiyanın törəməsi 1 bölünsün 2 kök altında x üstəgəl 5. 1-in də törəməsi 0. Yazdım 0-ə. Mənfi 4 yazacaq. 1 bölünsün, kök altında, burada 2, mənfi 4 üstəgəl 5. Mənfi 4 üstəgəl 5 1 eləyir. 1-dən kök elə 1 çıxır. 1 bölünsün, 2-də 1 qalır. Tərsinə çevirib vursanız, cavabınız olacaq 2. Demək, 85-in də cavabını 2 almışdıq da, bunu da qeyd edək. 86-ya baxırıq, 87-yə daha doğrusu baxırıq. Eyni uşaqlar 87. 5 yazdığımız zaman fikir verin, sürət də 0-dır, məxrəc də 0-dır. Deməli, L'Hopital qaydası ilə gedirik. 25 çıx, x kvadratından törəmə al, bölünsün. Bunu L'Hopital qaydasından əlavə, bilirsiniz, nə cür də getmək olar? Məxrəci, məxrəcin qoşmasına, sürəti də məxrəcdə məxrəcin qoşmasına vurub sadələşmə apara bilərsiniz. Bu da ikinci bir üsulunuzdur. Amma L'Hopital daha rahatdır bu misalda. 25-in törəməsi 0, mənfi, x kvadratın törəməsi, elbək ki, belə olacaq da 0 çıxılsın, 2x bölünsün. Aşağıda kök altına funksiyanın törəməsi 1 bölünsün, 2 kök altında, bunu biraz bu tərəfdə yazayım, 2 kök altında 6 çıx x. Uşaqlar, mürəkkəb funksiyada da 6 çıx x, ona görə 6 çıx x-in törəməsinə bir də vurulmalıdır. 6 çıx 2-sin törəməsi eləyəcək mənfi 1. Bunu mənfi 1-ə vurmalısınız. Çıxılsın 1-in də törəməsi 0. İndi 2-sin yerinə 5 yaza bilərik. Sürət olacaq 0 çıxılsın 2 vur 5. Məxrəc olacaq 1 bölünsün 2 vur. Kök altında 6 çıx 5 vur mənfi 1. Yuxarı eləyir mənfi 10. Məxrəcə baxsanız, 1 bölünsün, kökdən 1 çıxır, 2-yə vurulur, 2. O da eləyəcək, tərsinə çevirib vursanız, 1-də 2, cavab eləyəcək, mənfi 20. Mənfi 20 yox, burada da bir dənə mənfimiz var. O 2-də 1-in qarşısına keçir, burada bir dənə mənfi var. Mənfinin qarşısında mənfi olduğu üçün müsbət 20, 87-in cavabı 20 olacaq. 88-ə baxaq. 2-sin yerinə 0 yazanda nə baş verir? Məxrəc 0, sürətdə kosinus 0 dərəcədə uşaqlar alır 1, 1-dən 1 çıxanda yenə 0. Deməli, L'Hopital qaydası ilə gedə bilirik. X 0-a yaxınlaşdıqda 1 çıx kosinus x-dən də törəmə alacam, x kvadratından da törəmə alacam, bərabərdir. 1-in törəməsi 0 çıxılsın, kosinus x-in törəməsi mənfi sinus x. Məxrəcə baxsaq 2x. Deməli, qalır sinus x böl 2x. Limitdə 0-a yaxınlaşır. Limit sözlərini hər dəfə yazmalıyıq uşaqlar. Bəzən mən unuduram. Bu da görkəmli limitdir. Sinus ax böl bx qaydasını yuxarıda yazdırdım. Əmsallara baxın, əmsalları bölürsünüz. 1 bölünsün 2, yəni 0 tam onda 5. Keçirik 89-a. Uşaqlar, modul var. Modul funksiyanın törəməsini ala bilmədiyimiz üçün biz burada başqa bir sadələşmə aparmalıyıq. Deməli, kökdə 2-nin olduğu kimi yazıram. Modul sinus 4x-i də olduğu kimi yazın. Çalışıram ki, kosinus 4x-i o kökdən çıxardım. Kosinus 2x-in düsturunu bilirik də biz. Bu nə idi? Kosinus kvadratı x çıx sinus kvadratı x yadımızda 8 qat bucaq düsturlarında.
İndi bu düsturu mən kosinus 4x üçün tətbiq etsəm, kosinus kvadratı, bax, yuxarıda necə ki bucaq 2-yə bölünüb yazılmışdı, burada da 2-yə bölünüb yazılacaq. Çıx sinus kvadratı 2x yazacaq. 1 olduğu kimi yazıram, kosinus 4x'in yerinə kosinus kvadratı 2x, çıx sinus kvadratı 2x. Baxın, bunlar mötərizədə olmalıdır. Mən bunu mötərizəsiz yazacağım. Mötərizəsiz yazdığım üçün bu mənfi təsir etdiyindən müsbət olacaq işarə. Belə, bərabərdir. Limit x yaxınlaşır 90 dərəcəyə, yəni pi böl 2-yə. Kökt 2 öz yerində. Modulda sinus 4x. 4x'i 2 vurulsun, 2x kimi parçalayacağım. Çünki orada sinus 2 arfan düsturu mənə lazım olacaq. Baxsanız, 1 çıx kosinus kvadratı, əsas trigonometrik eynliyimiz var idi. Sinus kvadratı ilə kosinus kvadratın cəmi 1-i verirdi. Ona görə 1 çıx kosinus kvadratı sinus kvadratını verir. Üstəcə 1 dəli sinus kvadratı olacaq kök altında. 2 sinus kvadratı 2x. Deməli, indi ne eləməliyik uşaqlar? Limit x yaxınlaşır pi böl 2-yə. Kökt 2 öz yerində. Sinus 2 alfanın açılışını bilirik. Sinus 2 alfanın açılışını sizin üçün xatırladıram burada. 2x-dirsə bu açılacaq. 2 sinus x, kosinus x kimi. İndi bunu sinus 4x-ə tətbiq edəcəm. Elə bilin ki, alfa buradadır da 2x-in yerində. O olacaq 2 sinus. Bu 2 əmsal kimi qabağa gəlir. Sinus 2x vur kosinus 2x. Bölünsün. Kökdə 2 öz yerində sinus kvadratından da ifadə modulda çıxır. Modulda sinus 2x kvadratının kök edəndə. Uşaqlar, bu ifadələr də moduldaydı. Deməli, indi nə edəcəm? Kökdə 2-lər getdi. Sinus 2x-lər getdi. Qaldı modulda 2 kosinus 2x vəssalam. Deməli, x-in yerinə pi böl 2 yazacağım. Gəlin, buradan davam edeyim. 2 vurulsun, kosinus, bax, x'in yerine pi böl 2 yazanda, 2'ni pi böl 2'ye vuranda elir pi. Ve bu ifade moduldadır. Olacak 2 vurulsun, kosinus pi'de alır mənfi 1. Bu hasil moduldadır. Modulda mənfi 2 elir, onun da cevabı olacak 2. 89'un cevabı olur 2. Keçirik 90-cı suala. 90 da eyni cür gedəcək uşaqlar. Baxın, görüm, sərbəst yazabilirsinizmi? Biraz çətin sualdır. Ümid edirəm, yazabilirsiniz. 90. Limit x yaxınlaşır pi'ye. Yenə də uşaqlar, pi'ye yaxınlaşanda sürətdə 0-dır. Məxrəzdə 0-dır. Amma modul bizi teoremə almağa qoymur. Ona görə biz nə eləməliyik? Biraz sadələşmə aparmalıyıq. Sinus 6x-i yazacağım. Sinus 2 vurulsun 3x kimi. Aşağıya baxsanız, kök altında 1 çıxılsın. Kosinus 6x'i, altını 2 vur 3x kimi düşünsəm, kosinus kvadratı 3x, çıx sinus kvadratı 3x yuxarıda yazdığım düstura görə. Amma bu mənfi bura təsir etdiyinə bu üstəcəl olacaq. Bayaqki sualda, 89-cu sualda bütün düsturları yazmışdım. Ora bir də qayıdın, nəzər salın. Ümumiyyətlə, düsturları dəftərinizə yazın. Bu sinus 2 alfanın üstündən görə açılacaq 2 sinus, 2 qarşıya keçir, 3x kosinus 3x kimi, amma modulda. Böl, aşağıya baxsaq, birdən kosinus kvadratı çıxanda eləyir sinus kvadratı, üstünə bir dənə sinus kvadratı gələndə eləyir 2 sinus kvadratı 3x. İndi baxaq, limit x pi'yə yaxınlaşdığı zaman kökdə 2 vur. Bu sürətlə işim yoxdur, uşaqlar. Sürət ən sadə formada yazılıb. Yəni, bundan o tərəfə sadələşməyəcək. Məxrəcdə 2 kökdən çıxmır, kök altında qalır. Amma sinus kvadratı kökdən çıxan zaman modulda sinus 3x olacaq. Bununla bu ixtisar gedir. Kökdə 2-lər də ixtisar gedir. Yekunda qalır 2, kosinus 3x. 3x. Və limiti hesablamalıyıq x pi'yə yaxınlaşdığı zaman. Yəni, bu olur 2 vurulsun, kosinus 3 pi. Uşaqlar, tək sayda pi'lər hamısı pi anlamındadır. Yəni, 3 pi'dən 360 dərəcə, 2 pi'ni atırsınız, tam çevrəni pi qalır. Kosinus pi'də də alır mənfi 1. Amma biz bunu modullamalıyıq. 2-ni mənfi 1-ə vuranda mənfi 2, ondan da çıxır modulda 2. 90-ın cavabı olacaq 2.
Keçirik 91. X-in yerinə 0 yazdığımız zaman baxaq görək nə baş verir. Məxrəc 0 olacaq. Yuxarıya baxaq 0-ın kvadratı 0 üstünə 1 gəldim 1. Çıxılsın kosinus 0. Kosinus 0 da 1 eləyir. Bəli, sürət də 0-dır. Nə etməliyəm? Təbii ki, teoremə almalıyam. X kvadrat üstə gəl 1 çıx kosinus 4x bölünsün x kvadrat sürətdən teoremə, məxrəcdən teoremə. X kvadratın teoreməsi 2x, 1-in teoreməsi 0, kosinusun teoreməsi mənfi sinus 4x. Uşaqlar, bir də 4x-in teoreməsinə vurulmalıdır. Çünki bu mürəkkəb funksiyadır. Burada x-dən başqa nə görsəniz, həmin ifadənin teoreməsinə yenidən vurmalısınız. X kvadratın teoreməsi isə 2x bərabərdir. Yekunlaşdıraq görüm bunun axırında. 2 dənə mənfi müsbət eləyir. Üstə gəl sinus 4x vurulsun. 4x-in də teoreməsi 4. Aşağıda da olacaq 2x. X-in yerinə 0 yazanda görürsünüz, yenə də 0 verir. Deməli, nə etməliyəm? Mən yenə də teoremə ala bilərəm. Gəlin, bunu biraz da sadələşdirək. 2x 4 qabağa keçir. 4 sinus 4x bölünsün 2x. Ya bunu ayrı-ayrı limitlər kimi yazaq? Gəlin, ayrı-ayrı limitlər kimi yazaq. Təkrar teoremə alıb yormayayım sizə. Ayrı-ayrı kəsirlər kimi göstərək. Baxın, ayrı-ayrı kəsirlər kimi belə olacaq. 2x böl 2 üstə gəl 4 sinus 4x böl 2x. Və cəmi limiti limitlər cəminə bərabərdir. Buranın cavabı eləyir 1. Üstə gəl, bu hissədə görkəmli limitdir. 4 əmsaldır qarşıda olduğu kimi yazılır. Sinus AX bölünsün BX-in cavabı da A böl B olduğundan. Onda yekun cavabımız 1 üstə gəl 8 olacaq 9. Maraqlı suallardan biri idi bu. Cəmin limiti limitlər cəminə bərabərdir. Keçirəm 92-yə. Danışmaqdan səsim batdı. Deməli, fx verilib, jx verilibdir. Bizdən tələb olunur limit x sonsuzluğa yaxınlaşanda. Uşaqlar, fx çıx, jx. Fərqin limiti limitlər fərqinə bərabərdir. Bunları birinci ayrı-ayrı limitlərin göstərək. Ayrı-ayrı yaza bilirik. Bərabər 4. İndi bu funksiyaların qiymətlərini yazacağım yerinə. X sonsuzluğa yaxınlaşanda hələ ki fx-i yazım, çıxılsın. Çünki fx-i tam olaraq biz bilmirik də kx üstə gəl 5 şəklində göstərilibdir. Onu bilmədiyimiz üçün biz belə yazmalıyıq. Fx-i olduğu kimi yazıram hələ ki. Gx-in qiymətinə baxaq. Gəlin bunu keçirdik bu tərəfə. Limit x sonsuzluğa yaxınlaşanda gx. Gx ifadəsinin nə olduğunu bilirik. X sonsuzluğa yaxınlaşında gx-i deyir ki, x kvadratı üstə gəl 2 böl x şəklində göstərin, deyir. Deməli, bunu ayrı-ayrı kəsirlər şəklində yazaq. 4 üstə gəl limit x sonsuzluğa yaxınlaşdığı zaman x üstə gəl 2 bölünsün x bərabərdir. X sonsuzluğa yaxınlaşdığı zaman, uşaqlar, bu hissənin cavabı gedir sıfıra. Burada x qalır, yəni sonsuzluq kimisi bir ifadədir, düzdürmə. 4 üstə gəl limit x sonsuzluğa yaxınlaşanda elə x qaldı. İndi baxırıq bu fx-ə. Burada da x-in cavabı sonsuzluq mənasındadır. Fx-in də cavabı verilmişdir kx üstə gəlsin b. Bax, kx üstə gəl b. Bu 4 üstə gəl x şəklində göstərə bilərəm də sağ tərəfi. Kx üstə gəl b idisə, burada x-in əmsalı nədirsə, burada da x-in əmsalı eyni şeydir. Bax, 1-dir, deməli burada da x-in əmsalı k-dır. Deməli, k-mız 1-ə bərabərdir. B də sərbəst təddi. Burada da sərbəst təddimiz 4-dür. Deməli, b də 4-dür. Onda bizdən tələb olunur k üstə gəl b cəmi, cavab eləyəcə 1 üstə gəl 4, yəni 5. Keçirəm 93-cü suala. Fərqin limiti limitlər fərqinə bərabərdir. Yenə də uşaqlar. Deməli, limit x sonsuzluğa yaxınlaşanda fx çıx, limit x sonsuzluğa yaxınlaşanda gx yazıram.
Cx bərabərdir 6-ya ayrı-ayrı göstərdim. İndi fx-in cavabı kx üstü gəl b. İstəyirsiniz yazın, istəmirsiniz yazmayın. X sonsuzluğa yaxınlaşır burada limit. X sonsuzluğa yaxınlaşanda kx üstü gəl b. Yazdım. Fx kimi saxlamadım. Yerinə yazdım. 6 üstü gəl limit. Bunu keçirdir sağ tərəfə. Limit. X sonsuzluğa yaxınlaşanda cx-in qiymətini artıq yazıram. X kvadratı çıx 9 bölünsün x. Bərabərdir. Bərabər qoyub buradan davam edəcəm. 6 üstü gəl limit. X sonsuzluğa yaxınlaşdığı zaman bunu ayrı-ayrı kəsirlər kimi göstərək. X kvadratı bölü x çıx 9 bölü x. Yəni, bu nə eləyir? 6 üstə gəl limit, x sonsuzluğa yaxınlaşanda x çıx 9 bölü x. Bax, 9 bölü x-in cavabı 0-a yaxınlaşır. Çünki x sonsuz böyük bir ədəddir. 9-u sonsuz bir böyük bir ədəddir. Böyündə bu 0-ı verir bizə. Deməli, uşaqlar, burada kx üstə gəl b qaldı. Kx üstə gəl b. Burada da 6 qaldı. Üstə gəl, bir də x-imiz qalıb. Və limitlərdə hər ikisində x sonsuzluğa yaxınlaşır. X sonsuzluğa yaxınlaşır. Burada k neçədir, b neçədir o lazımdır. Çünki sol tərəfdə də k, x, daha doğrusu x sonsuzluğa yaxınlaşır sağda da, yəni şərt eynidir də. K deyəndə x-in əmsalı nəzərdə tutulur, sağ tərəfdə x-in əmsalı 1-dir, deməli k 1-dir. B sərbəst təddi, b-də olacaq 6. K 1, b 6. Onda 1 üstə gəl 6, testin cavabı 7-dir. 7. Keçirəm 94-də. Nə deyir? Funksiyası üçün x 3-ə yaxınlaşanda hesabla deyir. Bir də x sonsuzluğa yaxınlaşanda hesabla. Uşaqlar, x 3-ə yaxınlaşanda bunu funksiyanın limiti kimi hesablayacaq. X-in yerinə 3 yazdığımız zaman fikir verin, yuxarı eləyir. 3-ün kvadratı 9, 4-də vuranda 36, üstünə 64, 100, kökdən 100 çıxanda 10, 10-dan 10 çıxanda sürə 0, məxrəc 0. Deməli, fx, x 3-ə yaxınlaşdığı zaman biz bunun sürət məxrəc 0 olduğu üçün funksiyanın törəməsini necə alırdıq? Sürət məxrəc 0, məxrəc 2-də 0 olanda L'Hopital qaydası ilə 0 bölü 0 yarandısa, sürətdən törəmə, məxrəcdən törəmə. Deməli, sürətin törəməsinə baxırıq. Kök 6 ifadənin törəməsi 1 bölünsün, 2 vurulsun, kök 6-da orada nə dayanıbsa, biz də eyni şeyləri yazırıq. Bir də bu mürəkkəb funksiya olduğu üçün təzədən kökün 6-ın törəməsinə vurulmalıdır. 64. Onun törəməsi də 0-dır, yazmıram. Məxrəcə baxırsınız, x-in törəməsi 1, 3-ün törəməsi 0-dır, yazmıram. Deməli, yuxarıya baxırıq, 1 bölünsün, 2 vurulsun, kök altında 4x kvadrat üstə gəl 64. Vur, 4x kvadrat üstə gəl 64-dən törəmə alsaq, 4 əmsaldır, x kvadratın törəməsi 2x-dir, 64-ün törəməsi də 0-dır. Bu 2 ilə bu 2 ixtisar gedir. Yekunda qalır 4x bölünsün. Kök altında 4x kvadrat üstə gəl 64. X-in yerini deyir 3 yaz. X-in yerini 3 yazanda sürət 12 olur. Məxrəc x-in yerini 3 yazıb hesablasanız 100. Kök altında 100. Ondan da çıxır 10. Deməli 1,2 bunun cavabıdır. Birinci hissənin cavabı 1,2. İndi x sonsuzluğa yaxınlaşanda hesablamalıyıq. X sonsuzluğa yaxınlaşırsa artıq bunu ardıcıllığın limiti kimi necə hesablayırdıq ardıcıllıqlarda? Sürəti də, məxrəci də x-in ən böyük dərəcəsinə bölməklə. X-in ən böyük dərəcəsi x üstü 1-dir elə. Çünki x kvadratından kök alanda kökün altında da elə x üstü 1 qalır da. Yəni, sürəti də, məxrəci də x-ə bölməlisiniz hər bir həddini. Məxrəcdəki hər bir həddi böldüm. Sürətdə kökün 6, x-ə bölmək kök 6 ifadəni x kökün 6-na girəndə x kvadratı kimi girir. Axı, x kvadratına bölmək deməkdir. Çıxılsın 10 böl x. Ardıcılığın limitlərində, yəni birinci bölməsində o testi paylaşmışam uşaqlar. Onlara aid çoxlu nümunələr işləmişik. Ora nəzər sala bilərsiniz. X kvadratlar gedir, qalır kök altında 4.
64 bölü x kvadratı 64'ü sonsuz böyük bir ədədə böldüyünüz üçün 0. 10 bölü x de eyni qayda ilə 3 bölü x de 0'a yaxınlaşır. X'i de x'e böləndə 1. Deməli, yekunda cavab 2. Ve bizə deyir ki, bunların cavabını topla. 1,2 birinin cavabını aldıq, 2 birinin cavabını aldıq. Yekunda cavabımız olur 3,2. Keçik 95-ci suala. Birinci fx funksiyasının x1'ə yaxınlaşanda törəməsini hesablayaq. x1'ə yaxınlaşdığı zaman fx funksiyası, yəni kök altında 9x kvadrat üstə gəl 16, çıx 5, x çıx 1. Fikir verin, x'in yerinə 1 yazanda sürət də 0 olur, məxrəc də 0, L'Hopital qaydası ilə hesablayacaq. Məxrəc olur 1. Yuxarıya baxsanız, kökün törəməsi 1 bölünsün 2 kök altında ifadəni dəyişmədən yazırıq. Nə yazılıbsa o formada vurulsun. Amma bu kök altında ifadə mürəkkəb funksiya olduğu üçün yazırıq 9x kvadrat üstə 16'nın bir də törəməsi. Çıx 5-in törəməsi də 0-dır. Onu yazmırıq artıq. Deməli, nə olacaq? Limit x1-ə yaxınlaşdığı zaman 1 bölünsün 2, kök altında 9x kvadrat üstə gəl 16, vurulsun 9x kvadrat üstə gəl 16-dan törəmə almalıyıq. 9 əmsalda olduğu kimi saxlayın, x kvadratın törəməsi 2 qabağa keçir, qüvvət azalır. 16-ın törəməsi 0-dır, yazma. İkilər ixtisar gedir, qalan ifadədə x-in yerinə 1 yazırıq. Nə qaldı burada? 9x, yəni 9 vur 1. Bölünsün, məxrəcdə 9 vur 1-in kvadratı üstə gəl 16. Məxrəc 5, sürət 9, 9-u 5-ə böləndə 1,8 edəcək cavabımız. Deməli, bu hissənin cavabı 1,8. İndi hesablamalıyıq, bu birinci hissəmiz idi bizim. İndi limit x sonsuzluğa yaxınlaşdığı zaman funksiyanın törəməsini hesablayacaq. Bu artıq ardıcıllıq rolunda olacaq burada. X sonsuzluğa yaxınlaşdığı zaman sürət və məxrəc varsa, sürəti də və məxrəci də x-in ən böyük dərəcəsinə bölərlər uşaqlar. X-in ən böyük dərəcəsi kvadrat kimi görünür, amma kvadrat deyil. Çünki kvadratdan kök alanda elə x qalır. Ən böyük dərəcə x-in özüdür. X üstü 1-dir yəni. X üstü 1-ə hər yeri böləcək, bütün hədləri. Məxrəcdən başlayaq, çünki məxrəc sadədir. X-ə böldüm. X-ə bölmək kökün altını x kvadratına bölmək demək. Çünki x kök altına girəndə x kvadratı kimi daxil olur. Çıxılsın 5 bölü x. İndi baxaq. X kvadratın x kvadratına böldüz, qaldı 9. Üstə gəl. 16 bölü x kvadratı. 16-nı sonsuz böyük bir ədədə bölürsünüz, cavab 0-a yaxınlaşır. 5-i sonsuz böyük bir ədədə bölürsünüz, çünki x sonsuzluğa yaxınlaşırdı bizdə. Cavab 0-a yaxınlaşır. Burada da 1 bölü x 0-a yaxınlaşır. Deməli, məxrəcdə də x-i x-ə böləndə 1 qalır. 1 çıx 0 belə yaza bilərsiniz. Yuxarının cavabı 3, məxrəcin cavabı 1, sürəti məxrəcə böləndə yekun cavabımız 3. Testin yekun cavabı isə 1,8-dən 3-ün cəmi olacaq 4,8. Keçirik 96-cı suala. X-in yerinə 0 yazanda sürət 0, məxrəc 0. L'Hopital qaydası ən qəşəng üsul. Deməli, sürətin törəməsini al, məxrəcin törəməsini al, qalan ifadədə yerinə qoy x-in 0. Sürətin törəməsinə baxırıq, məxrəcin törəməsinə baxırıq. Kərim məxrəcdən başlayıq. Sinusun törəməsi kosinusdur. İçindəki bucağı dəyişə bilmərsiniz. Bir də vurmalısınız əlavə olaraq 2x-in törəməsinə. Sürətdə sinus 10x-in törəməsi kosinus 10x-də əlavə olaraq 10x-in törəməsinə vurmalısınız. Çıxılsın. Sinus 6x-in törəməsi kosinus 6x-di. Bir də vurmalısınız 6x-in törəməsinə. İndi, kosinus 10x, 10x-in törəməsi burada uşaqlar 10-dur, 10-u atırsız əmsal kimi qarşıya. Çıxılsın, kosinus 6x öz yerində, 6x-in törəməsi 6-dır, çünki x-in törəməsi 1-dir, həmin o 1 6-ya vurulur, 6-nı keçirdirsiz əmsal kimi qarşıya. Sonra kosinus 2x-in olduğu kimi yazdınız, 2x-in törəməsi
Daha doğrusu burada ben neyse yazmamışım. Kosinüs 12'si yazmalıydım. 2x'in törəməsi 2'dir. O 2'ni keçirdi sizden saçımı karşıya. Demek ki, kalan ifadədə biz limiti hardan ara hesablamalıydıq? X 0'a yaxınlaşanda hesablamalıydıq. X'dan yerine 0 yazırız. Eləyir 10 kosinus 0 çıx 6 kosinus 0 bölünsün 2 kosinus 0. Yəni 4 kosinus 0 böl 2 kosinus 0. Kosinus 0'larda da 1 alır. Bunlar gedir 4 2'ye bölsünüz. Cevab olur 2. 97. suala devam edirik. Deməli 97'də x'in yerine 0 yazdıqda sürət 0 olacaq. Çünki sinus 0 dərəcədə 0 alır və məxrəcdə 0 olur. 0 böl 0 olduğu halda biz nə edirdik? Yenə də L'Hopital qaydasını tətbiq edirik. Sinus 7x çıx sinus 3x törəməsi böl sinus 2x'in törəməsi. Deməli, sinus 7x'in törəməsi, sinus funksiyasının törəməsi kosinus olduğundan kosinus 7x olacaq. Bir də vurmalıyıq 7x'in özünün törəməsini, çünki mürəkkəb funksiyadır bu. Çıxılsın, sinus 3x'in törəməsi olacaq kosinus 3x, bir də vurmalısınız 3x'in törəməsinə. Böl, sinus 2x'in törəməsi kosinus 2x və vurulmalıdır 2x'in törəməsinə. Baxaq, bərabərdir. Limit x 0'a yaxınlaşdıqda kosinus 7x burada 7x'in törəməsi uşaqlar 7 olur. Onu əmsal kimi qarşıya yazarlar. Çıxılsın kosinus 3x 3x'in törəməsi 3 olur. Əmsal kimi qarşıya. Aşağıda kosinus 2x olduğu kimi yazırıq. 2x'in törəməsi 2'dir. Əmsal kimi qarşıya yazırlar. Bərabərdir. X'in yerine 0 yazırıq. X'dan yerine 0 yazdığımız zaman olur 7 kosinus 0 çıx 3 kosinus 0 böl 2 kosinus 0. Bərabər olacaq 4 kosinus 0 dərəcə bölünsün 2 kosinus 0 dərəcə. Kosinus 0 da 1 alır. Bunlar ixtisar gedəcək. 4'ü də 2'ye böləndə cavab qalacaq 2. Deməli 97. sualın cavabı olur 2. 98'də x'in yerine 4 yazdığınız zaman görürsünüz ki 98'də sürət olur 0, məxrəc də olacaq 0. Çünki kökün altı 9 edir, 9'dan kök 3 çıxır, 3'dən də 3 0 verir. Deməli yenə törəmə ilə gedəcəyik. X 4'ə yaxınlaşdığı zaman sürətdən törəmə alırıq. Məxrəcdən də törəmə alırıq. Bölürük. Deməli, kök altında x'in törəməsi olacaq 1 böl 2 kök altında x, 1'in törəməsi, 2'nin törəməsi daha doğrusu 0. Aşağıda kök altında ifadənin törəməsi 1 böl 2 kök altında 2x üstə gəl 1. Uşaqlar, bir de 2x üstə gəl 1 mürəkkəb olduğu üçün bundan da törəmə almalıyıq və 3'ün törəməsi 0. Yuxarıda qaldı 1 bölünsün 2 kök altında x. Aşağıda 1 böl 2 kök altında 2x üstə gəl 1 vurulsun. 2x üstə gəl 1'in törəməsi, 2x'in törəməsi 2'dir, 1'in törəməsi 0. Baxın, bu şəkildə qalır ifadəmiz. X'lərin yerinə 4 yazacağıq. Burada bu ikiləri ixtisar aparaq. X'lərin yerinə 4 yazanda 2 kök altında 4. Məxrəcə baxırıq. Kök altında 2'ni 4'ə vurub üstünə bir gəlində 9. Deməli, sürət olur 1 böl 2, vurulsun, kökdə 4'dən 2 çıxır. Aşağıda kökdə 9'dan 3 çıxır. Bu 2 dəfə 2, 4. Bu 4 məxrəcə düşəcək, 3'ə vurulacaq, cavab eləyəcək 12'də 1. Daha doğrusu bu 3. Bir dəqiqə, uşaqlar burada diqqətsiz deyilədi. Bu kökdə 9 yox, 1 böl kökdə 9'du da. Niyə mənə demirsiniz? Yaxşı. Baxın, bu 1'dir. 1 bölünsün. Burada da olur kök altında 9. O zaman olur 1 böl 3. İndi sürət 1 böl 4'dür. Bunu da 1 böl 3'e bölməliyik. Tərsinə çevirib 3 böl 1'e vurmalıyıq. Yəni cavabımız 4'də 3'dür. 4'də 3'də 0'tan %75'dir. Deməli testin cavabı 0'tan %75 olacaq. 99'a baxaq.
9 yazdığımızda sürət 0, məxrəc 0-dır. O zaman nə edəcəyik? Sürətdən ayrı törəmə alırıq, məxrəcdən ayrı törəmə alırıq. Birbaşa yazacağım. Kök altında x-in törəməsi olur 1 böl, 2 kök altında x, 3-ün törəməsi 0. Aşağıda kök altında 2x çıxdı 9-un törəməsi 1 böl, 2 kök altında 2x çıxdı 9. Bir de 2x çıxdı 9-un törəməsinə vurulmalıdır. Mürəkkəb funksiya olduğu için 3-ün törəməsi 0. Bərabərdir. X-lərin yerinə yazaq 9. Onda olacaq 1 bölünsün 2 kök altında 9. Keçirik məxrəcə. 1 böl 2 kök altında. Bax, 2-ni 9-a vurub 9 çıxanda yeni kök altında 9 vurulsun. Burada 2x çıxılsın 9-un törəməsi olacaq 2. İndi nə baş verir burada? 1 böl 2 kök altında 9-lar zaten gedir. Cavab qalır 2, sürətdə də 1 ixtisardan sonra. Cavab deyəcək 0 tam 10-da 5. Deməli 99-cu sualın cavabı 0 tam 10-da 5. Keçirik uyğunlaşdırmalara. 100. N sonsuzluğa yaxınlaşır, x sonsuzluğa yaxınlaşır, x sonsuzluğa yaxınlaşır. Uşaqlar hamısında fikir verin. Sonsuzluğa yaxınlaşır bu dəyişənlərimiz. Dəyişənlər sonsuzluğa yaxınlaşdığı zaman baxaq görək 100-də nə edirik? 100. Birinci. Limit n sonsuzluğa yaxınlaşır. N-dən asılıdır bu ifadə. Deməli, uşaqlar burada n yaza bilməz, x yazmalıdır. Çünki n-dən asılıdır dediyi. Sonra baxırıq, görürük ki, n-dən asılı deyil. Axı, ifadəmiz x-dən asılıdır. M-dən n, həm də k-lar nədir? Parametrlərdir. Yəni, əmsallardır. Həmin əmsallar konkret ədəd olmalıdır. Biz də x-lər sonsuzluğa yaxınlaşdıqda bunun cavabına baxmalıyıq. Deməli, x sonsuzluğa yaxınlaşır. Burada da düzəldirik. Şərt də orada kitabınızda düzəldərsiniz. X sonsuzluğa yaxınlaşmalıdır. Və bunun cavabı deyir B-yə bərabərdir. Uşaqlar, baxaq. Yuxarıdan x kvadratın ortaq vuruq çıxardaq. Ya da ki, heç ortaq vuruq çıxartmaya da bilərsiniz. Biz nə demişik? Demişik ki, sürət və məxrəcdə x sonsuzluğa yaxınlaşırsa, sürəti də məxrəcdə x-in ən böyük dərəcəsinə bölün. X-in ən böyük dərəcəsi x kvadratıdır. Mx kvadratın x kvadratına böləndə qalır m. Üstəgəl, nx kvadratın x kvadratına böləndə qalır n. Kx-i x kvadratına böləndə k böl x qalır. Keçirsiniz məxrəcə. Kx kvadratın x kvadratına böldükdə k. Mx kvadratını x kvadratına böldükdə m. Nx-i x kvadratına böləndə x-dən biri ixtisa gedir, qalır m böl x. Və x sonsuzluğa yaxınlaşanda k böl x, yəni sonsuz bir ədədə k-nı böldükdə cavab 0-a yaxınlaşır. Burada da 0-a yaxınlaşacaq. Sizdə b demişdi də buna. Deməli, b-nin cavabı m üstəgəl n bölünsün, k üstəgəl m olacaq. Onda 1-ə uyğun gəlir b variantı. Baxaq görək, başqa nə uyğun gəlir? M ilə n-ə qiymət verəndə, məsələn, c-ni yoxlayaq. M2, N4, K6 olduqda cavab deyir 4-də 3 olsun. Baxaq, M-in yerinə 2 yazıram. 2, üstəgəl N-in yerinə 4, bölünsün aşağıda K-nın yerinə 6, üstəgəl M-in yerinə 2. Bu 8-də 6 eləyir. İxtisar etdiyimiz zaman 4-də 3. Bəli, C variantı uyğundur. Deməli, 1-ə B və C uyğundur. B və C. Bu iki varianta baxdıq. İndi ikinciyə keçirik. İkincidə, sürəti də məxrəci də x-in ən böyük dərəcəsinə bölün. Limit x sonsuzluğa yaxınlaşdıqda, baxın, x kvadratına bölünməlidir. X kvadratına böləndə bu x kvadratı gedəcək, qalacaq n. İkincidə k, üstəgəl, mx-i x kvadratına böləndə m böl x. Məxrəcə baxırıq, kx kvadratını bölürsə x kvadratına k qalır. Mx kvadratını böldükdə m, nx-i böldükdə m böl x qalacaq. Bunun cavabını bir b ilə işarəliblər. Uşaqlar, m bölünsün x, yəni m böl sonsuz böyük bir ədəd, bu cavab 0-a yaxınlaşır. Burada da n-i sonsuz böyük bir ədədə böyükdə cavab 0-a yaxınlaşır. Onda b-nin cavabı n üstəgəl k böl k üstəgəl m qalacaq. N üstəgəl k, k üstəgəl m, y variantı, yəni 2-yə uyğundur y. 2-yə uyğundur. İndi bir dənə D-dəki variantı yoxlayaq. Görək, bəlkə 2-yə gedir ya da 3-ə gedəcək. Baxacaq. Gəlin burada yoxlayaq. M-in yerinə 2. Bax, D-ni yoxlayıram.
M-in yerine 2, N-in yerine 4, K-nın yerine 6, N-in yerine 4, üstəgəl K 6, böl K 6, üstəgəl M2-dir. 10 bölünsün 8 və 2 ixtisar gedir, cavab qalır 5 böl 4. Elə buna uyğun imiş. D uyğundur 2-yə, baxın, D uyğundur 2-yə, B, C 1-ə. Üçüncüyə baxırıq. Yenə də nəyəcəyik? X sonsuzluğa yaxınlaşır ardıcıllıqdır. X-in ən böyük dərəcəsinə böləcəyik uşaqlar. Mx kvadratını x kvadratına böldüz m, nx kvadratını böldüz n, kx'i böləndə k böl x. Sonra kx kvadratını x kvadratına böldük k, nx kvadratını böldük n, mx'i böldük n bölünsün x. Bunun cavabı b'dir. X sonsuz böyük bir ədəddir. Məxrəc böyüdükcə cavab sıfıra yaxınlaşar. Onda b'nin qiyməti m üstəgəl n böl k üstəgəl n qalacaq. Bu da A variantındadır. Deməli, A variantında uyğun gəldi 3-ə. 1BC, 2YD, 3A. Keçirik 101-ci suala. Uşaqlar, 101-ci sualı görürsünüz. Görkəmli limitdir. Biz nə demişdik? A sinus AX böl BX-in cavabı A böl B-dir. Baxın, bunları götürürsünüz, bölürsünüz. A böl B 1-ə uyğundur B variantı. Tangensdə də bu görkəmli limit doğrudur. B böl A. B böl A. Buna uyğundur A variantı. Üçüncü artıq ardıcıllıqdır. X kvadratına bölürsünüz sürətli də məxrəcdə. Onda A üstəgəl B üstəgəl C böl X kvadratı. Məxrəcə baxsanız A üstəgəl, daha doğrusu B böl X olacaq burada. X kvadratına böləndə BX, B böl X qalır. CX, X kvadratına böləndə C böl X, çıx B böl X kvadratı. Uşaqlar. X sonsuzluğa yaxınlaşırsa bu kəsir sıfıra, bu kəsir sıfıra, bu kəsir sıfıra, bu da sıfıra gedir. Cavabınız qalır A böl A, yəni 1. Deməli, Y variantı uyğundur 3-ə. 1-ə B, 2-ə A, 3-ə Y. İndi baxaq A-nın B-nin qiymətlərinə. Məsələn, C-ni birincidə yazsanız, 3-də 1, B-nin yerinə 6 yazsanız, cavab 18, elə 1-ə uyğundur C. Fikir verin, 1-ə A böl B yazmışıq da uşaqlar. A-nın yerinə 3-də 1 yazırsınız. A, bir dəqiqə. A böl B. C uyğun deyil 1-ə. Çünki 3-də 1-ə 6-ya böləndə 18-də 1 eləyir. Bu, 1-ə uyğun deyil. Bu, gedəcək 2-yə. Baxın, 2-də B böl A-dır cavab. B-nin yerinə 6, A-nın yerinə 3-də 1 yazsanız, 6 vurulsun 1-də 3, 18 burada uyğundur. Deməli, C variantı 2-yə gedəcək. Sonra D qaldı. A 6, B 2 olduqda cavabımız 3 olsun deyir. Həqiqətən də 1-ə uyğundur. Çünki 1-in cavabı A böl B alınıbdır. A-nın yerinə 6, B-nin yerinə 2 yazdıqda cavabımız 3 çıxır. Deməli, D variantı uyğun gəlir 1-ə. 1BD, 2AC, 3-yə. Keçirik 102-yə. 102-də görkəmli limitdir. A üstündə, bax bu, qüvvət xət çəkəcəksiniz, daha doğrusu Y üstündə. Bu A, X-in bu ifadənin əmsalındadır, məxrəcində deyil də, yəni sürət kimi düşünün, bu məxrəcində 1 var, o A sürətdir, ona görə qüvvətdə sürətdə dayanacaq, B məxrəcdə deyənə məxrəcdə, Y üstü A böl B görkəmli limitdir, Y üstü A böl B, yəni Y variantı uyğundur. Sonra ikinciyə baxırsınız, Y-ni yazırsınız, kəsir xətti çəkirsiniz, A sürətdədir. Siz də yazacaqsınız sürətdə. B də yuxarıda da sürətdə. Görsünüz, bu məxrəcində deyil. Məxrəcində 1 var. Ona görə B-ni də sürətdə yazırsınız. Məxrəcə heç nə qalmır. Məxrəcə 1 yazmağında əhəmiyyət yoxdur. Elə Y üstü A, B olacaq. Y üstü A, B, C variantıdır. Üçüncüyə baxsanız, Y üstü yazırsınız, kəsir xətt çəkirsiniz. A məxrəcdədir, özdə mənfi A-dır. Ona görə mənfi A-nı götürüb yazırsınız məxrəcə. B isə sürətdədir. Siz yazırsınız sürətə. Y üstü mənfi B böl A. Bu da A variantı 3-ə uyğundur. Və salam. İndi baxaq görək B ilə D hansına uyğundur? A 4, B 2 olduqda Y kvadratı olur. 1-ə uyğundur. Baxın, A-nın yerinə 4 qoyduqda 1-də nə almışsınız? Y üstü A böl B. A-nın yerinə 4, B-nin yerinə 2 yazıqda qalır cavab Y kvadratı. Həqiqətən də uyğundur. Deməli, nə oldu? B variantı 1-ə gedir. Keçirsiz D-yə.
Görək D variantı hansına gedir. A'ya 3-də 1, B'yə 9 yazanda 2-yə gedəcək uşaqlar. 2-yə baxın, Y üstü A, B almışsınız. A'ya yazırsınız 3-də 1, B'nin 9 və bunların hasili eləyəcək Y üstü 3. D variantı. Deməli, 1-ə B'yə 2 deyəcək, 3-ə A. Keçik sonuncu limit sualına. Deməli, birincini həll etməkdən ötürü təbii ki, məxrəci vuruqlarına ayıracaqsınız. X çıx A, X üstə gəl A şəklində sürəti olduğu kimi yazırıq. Və burada ixtisarlarımız gedir, qalır X çıx B bölünsün, X üstə gəl A. Bunun cavabı B-dir. Uşaqlar, bizə deyir ki, X-in yerinə A yaz. X-in yerinə A yazanda A çıx B bölünsün, A üstə gəl A. Yəni, 2A'da A çıx B. 2A'da A çıx B. Hansındadır? Y variantında. 1-ə uyğundur Y. 2-yə baxırıq. Limit X yaxınlaşır B-yə. Məxrəci vuruqlarını ayırsınız. X çıx B, X üstə gəl B. X üstə gəl A, X çıx B. X çıx B-lər ixtisar gedəcək. X üstə gəl A, X üstə gəl B. Limit x yaxınlaşırdı b-yə. X-dən yerini b yazırız. B üstə gəl b. Yuxarıda da b üstə gəl a. Nə oldu cavabımız? B üstə gəl a bölünsün 2b. Deməli a variantı uyğundur 2-yə. İndi üçüncünü yazacağım. Üçüncü limit x sonsuzluğa yaxınlaşır deyir. Uşaqlar sonsuzluğa yaxınlaşırsa... Neyini x-in ən böyük dərəcəsinə bölürdük. Ən böyük dərəcə x kvadratı görünür. Hər birin x kvadratına bölürsüz. Hər birin x kvadratına bölürsüz. X-lər sonsuzluğa yaxınlaşdıqda bunu eləyirik. Əgər kəsir varsa. X kvadratına böldükdə qalır ixtisar edəndə 1 böl x üstə gəl a. Aşağıda 1 böl x çıxaq b. Çünki bu x kvadratlar ixtisar edəcək. Və x sonsuzluğa yaxınlaşır deyirsə, biri sonsuz böyük bir ədədə böldükdə cavab sıfıra yaxınlaşır. Cavabınız qalır A böl mənfi B. A böl mənfi B, B variantı 3-ə uyğundur. İndi baxaq görə 2 variantımız qaldı. Bunlar hansına uyğundur? A-nın yerinə deyir 3B yazanda cavab 3-də 1 eləyir. A-nın yerinə 3B yazanda cavab 3-də 1 edir. Hansına uyğundur? Heç birinə uyğun. Olanı oxşamır uşaqlar. Baxaq, bir dənə yoxlayaq. A'nın yerinə 3B. A'nın yerinə 3B yazaq hansında? Məsələn, birincidə. Birincin cavabın Y almışdıq da. Y-də A'nın yerinə 3B yazsam. 3B çıxılsın, B bölünsün, 2 vurulsun. 3B, A burada uyğundur. 2B böl 6B eləyir. İxtisar gedəndə cavab 3-də 1. C variantı yeni hara yazmışıq, sonra gedəcək. Yeni 1-ə yazmışdıq, C variantı da 1-ə gedir. Sonra qalır D variantı. A-nın yerinə deyir 3B yaz. Cavab olsun 2. Bu A variantında yoxlayaq. A-nın yerinə 3B yazanda 3B üstə gəl B, bölünsün 2B. Bəli, 4B böl 2B 2 olur. A-nı hara yazmışdıqsa D-ni də oraya yazacağım. Deməli, 2-yə uyğundur. 1 YC, 2 AD, 3 B olacaq əziz şagirdlər. Deməli, limit mövzusunda izahını bitirdik. Əgər videolar sizə faydalıdırsa, rəy bölməsində öz fikrinizi yazmağı unutmayın. Videoları bəyənməyi və kanala abunə olmağı da unutmuruq. Hələlik, özünüzə yaxşı baxın.